Değerli soydaşlarım, her birinizi salamlayıram. Allah sizi var eləsin. Allah sizi bərxudar eləsin. Allah turulları da bəxti xiyar eləsin. Değerli mədələrim, mənə də Qabil Türkoğlu deyərlər. Xalqın səsi Qabilin səsidir. Qabilin səsi xalqın səsidir. Deməli, değerli mədələrim, değerli soydaşlarım, gözəl xəbərlər, gözəl ətərlər. Yallah, bismillah. Bismillah. Arada bir olur şikayet adminlerimizden, o da bakıram ki yaxşıdır, bu aralarda çekirlər şəkilini o bəzilərini. Ne olsun mənə yaxın adamdır, ne olsun sevən adam. Da İlham Əliyev de daha gəlib burada şeyin əlini alıp İlham Əliyev de daha söyməyəsən ki. Söymək olar İlham Əliyev. Hamı söylük, hamıdan bir yerdə söyək İlham Əliyev. Ama yoksa bizim efirimize başka adamlar girir. Başkaları çıkır. Xarici vətəndaşlar, xarici xüsusi xidmət orqanlar. Elə 5 nəfər burada güya ki İlham Əliyevdən yanıqlıdır. Elə ancaq şeyin əlini alsın, İlhamı söysün, söysün. Deməyəcəklər mi burada nə tərbiyəsiz adamlar var? Ha? Deməyəcəklər. Bugün o bir Qanculiyəcədə götürüb orada. Qanculiyəcədə. Neçədən Qanculiyəcədə var? Bir de bir petuq da Şirvandan çıxıb da, bir petuq da. Bir petuq da Şirvandan çıxıb, yəni mən onu istəmirdim göstərəm. Burada hara getdi Qanculiyəcədənin videosu. Deməli, dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım, bildinizdə o Şirvandan bir cırğın balası var. Şirvandan. Gedim indi mənə görə Şuşanın girişinə. Ano Şirvandan olan cırıq balası var. Qoy tapım göstərim də dayı. Bircə dəqiqə. Dostlar. Can qardaşlar. Hara getdi bu cırığın balası? Cırıq. Həqiqətən ki millət qabildir. Heç kim tükanına getmir qəhbən balasının. Heç kim getmir daha tükanına onun. Magazininə də daha doğrusu. İnanın Allaha ki qalıb məliyə. Deyir, hardan pox gidim Qabilə ilişdim. Səhə ki, reyting toplamaq üçün eləmişdim. Daha da anası mələr qaldı. Heç kim tükana gəlmir. Məliyə qalıb orada. Belə yerdə deyirlər. Ay gədə, nə gəzirdin? Gəl dəllərdə. Götün gəzir əllərdə. Sözüm ondan getmir. Sözüm ondan getmir. O qəhbən balasını şey eləyim, qoy sizə göstərmək istəyərdim. Nəsə gedib Şuşaya uzun sözün qısası da. Nəyə şey eləyirəm? Gedib Şuşaya cırğın balası. Cırğın balası Şuşada poz verir. Orada Qarabağ İlham Əliyev alça qulağımı kəsəcəm deyirəm. Mən dediyim sözü. Hə? Qarabağdakı 20 min Rus əskəri sənin ananla bacınla yatsın. 20 min əskərin hərəsinin yarım istəkən 100 qram gündə spermatozoidi 100 qram. 20 min nə qədər eləyir? Neçə litr eləyir? 20 min haradasa 2 min litr. 2 min litr spermatozoid sənin ananın bacının ağzına olsun. Oğraş oğlu oğraş. Qanculiyanın balası, Amcellonun balası. Yani sən Qabildən çilyağac oynayırsan. İndi sabah hökumət dəyişəndən sonra bilirsiniz də nələr olacaq. Nələr olacaq. Analar saçını, o trolların anası var, trol anaları. Saçının tükünü qoyun ana, amcığının tükünü belə yolacaqlar. Oh, fəqan eləyəcəklər. Və nədir? Dəyərlən vətənlər, komediya başlayacaq, narahat olmayın, komediya başlayacaq. Onun Zəki bəy qoşum, gözəl efirimiz olacaq abim. Onu deyim sizə, ancaq qoy hələ Zəki bəy. Alo, Zəki bəy, gözəl qardaş. Əs-salamu əleykum, bərəhmətullah, bərəkət. Allah razı olsun səndən Qabil. Belə bu cür nə, ruhdan düşmədən. Həqiqətən özünə də qıymırsan, həqiqətən də böyük mücadilə aparırsan, böyük mücadilə. Mən bunu yalan danışmıram, nəyə görə? Çünki zəng gəlib mənə qəlblə deyirlər ki, bax, həqiqətən sağ olsun, Allah razı olsun Qabildən, Elşaddan. Yəni ki, belə bu cürlə mücadilə aparırlar, ruhdan düşmürlər Mirzəlidən əlbət ki. Yəni bu sözləri deyirlər hamısı. Amma mən də buradan deyərdim ki, Allahın nəzəri olsun.
bütün nər kişilərin başının üstündə, mərd kişilərin başının üstündə, mücadilə edənlərin başının üstündə Allahın 100% nəzarəti olsun. Çünki Allah haqqın tərəfindədir və öz Quranda da bunu deyibdir ki, ancaq haqqın tərəfindəyəm. Və o sözündən dönən döl bizi xəlq eləyən o uca böyük Allah. Buradan da moderatorlara da deyərdim ki, sağ olsunlar, Allah razı olsun onlardan ki, həqiqətən sitki ürəkdən işləyirlər, qoymurlar ki, trollar burada ağızlarına nə gəldi onu da yazsınlar. Halal olsun onlara. Buyur qabir, buyur Allah saxla. Deməli, dəyərli soydaşlarım, dəyərli həmvətənlərim, canlarım, ciyərlərim, bugün sözün açığı TikTok'a çıxmaq istəmirdim. Ancaq Nastreynəm olsa çıxacam, çünki Şeyxülislam Hacı Allah Şükür Paşazadə və onun mavininin perpetologu bütün fahişəliyi, əxlaqsızlığı əlimizə gəlib çatıbdır və deməli, və imkan olsa, imkan olsa çıxıb orada onları bimbiyabr eləyəcəm TikTok'da. Deməli, dostlar, dostlar, dəyərli vətənlərim, dəyərli soydaşlarım, keçək xəbərlərimizə, bugün əntiqə xəbərlər olubdur. Ya Allah, hazırsınızsa, getdik başlıqlara baxaq, başlıqlara, başlıqlara. Bu arada, mövzumuz belədir. İndi yəqin ki, Qurgenlən danışacaq Zəki bəy, geniş mənə demişdi, bugün gün orta. Qurgenlə mövzumuz belə olacaq. Seçkidən saxta seçkiyə yox, seçkiyə gedənin anasının xırtdəyinə boşaldaq. Seçkiyə gedənin, budur bax, uşaqlar da deyir, maşallah, deyir, xalq səni sevir. Budur bax, Zəki bəy, gör, burada nə gəlir bax, burada bax, siz Allah buna bax, bax, qoy göstərim bunu. Deməli, sağ olsun, yaxşı qardaşlar, budur bax, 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 ala, bax, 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 ala, ala. Qardaşım, prezident seçkilərinə gedəsən? Yox, bırak, yox. Niyə getməsən ki? Qabil söz ki. Nə söz ki? O da ağır, əməlli baxsan. Nə də, deyiləsi şey deyil. Deyiləsi şey deyil, mutlaka getməyək. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Halal olsun, bax. Mənə zəng gəlib deyirlər, bax, indi sən özün də gördün. Qardaşım, prezident seçkilərinə gedəsən? Yox, bırak, yox. Niyə getməsən ki? Qabil söz ki. Nə söz ki? O da ağır, əməlli baxsan. Nə də, deyiləsi şey deyil. Deyiləsi şey deyil, mutlaka getməyək. Prezident seçkilərinə gedərin anasının xırtdəyinə qabili tanıyan oğlanlar boşaltsın. Səs tellərini qabil tanıyanlar dindin eləsin. Seçkiyə gedən ölüsünü dirisini sikim. Seçkiyə gedənin olmayan namusunu qabil tanıyan oğlanlar siksin. Deyə gedin seçkiyə. Seçkinin təbliğatını aparanın, seçkiyə gedənin Kalyas geminənə tutmuş Boeing-ə, Türk Hava Yollarına, Azala, Silkiveyə, minənə qədər hamısının var yoxunu, hamısının dallağını qabil tanıyanlar qayırsın. Vəssalam. Gedin seçkiyə. Nəysə, bu barədə də belə. Seçki söhbəti qutardı. Getdik dəyərlə mətələm, tez-tez. Bir balaca münasibət bildirim, birazdan Zəki bəy. Zəki bəy birazdan gözəl mövzuya toxunacaq. Deməli, dəyərli həmvətənlərim, görürsünüz ki, mən arada bir eləyirəm. Bir ara virus yemişdi bu, boğazım düzəlmişdi. İndi isə dostlar, mədəmdə qastrit var da, malicə olunuram. Azərbaycan olsaydı bir həftəyə qutarmışdı. Get, gəl, get, gəl, get, gəl. 3 ay sonra gəl, Zəki bəy 2 sənədən deyir, 3 ay sonra niyə termin veriblər? Bu nə mənə şeydir ki, bu qastridir. Azərbaycanda biz onu bağa yarpağı nazardan malicə eləyirdik. Nəysə, bağa yarpağı çıxsaydı malicəmizi eləyərdik. Hə, Zəki bəy? İnşallah, inşallah, inşallah. Tezliklə qutaracaq səninlə, darıxma, səbirli ol. Hə, deməli, özəl sığortası olan bir sistem ətərdir Almaniyada. Sıra, bir yeri xəstə olan kimi yatızdırırlar, təpədən dırnağa, top kimi eləyib yola salırlar. Amma bir də var bu hamı kimi sığorta, bu kasıb təbəqə kimi, o alınmır. Nəysə, getdik. Ermənistana əskəri ləvazimat verir artıq Amerika. Ermənistana Amerika əskəri ləvazimat verir. Deməli, getdik. Qamaxoz işçiləri, şəhidlər xiyabanı. Əzəmətənə, mən hər zaman Zəki bəy, bax, burada deyirdim ki, ay millət, hər yerdə gül tükanları var. Məsələn, Tozda da tədbir olur, rayonlarda da tədbir olur. Xarı bülbüldür, yoxsa nə idi? Belə gül tükanları var. Mən dedim axı. Bax, hər. Mehribanın
Mehriban'ın cadugarının, yəni cadugar təşkil edən qadın dedimi, onun oğlu o həm Milli Məclisdədir, həm də o gül dükanlarının rəhbəridir. Mən sizə dedim mi ki, o güllər rayonlara, hər yerə, tədbirə paylanır və tədbirdən sonra dərhal yığılır, təzdən satılır. Mən dedim mi? Demişdim mi? İndi alayım, bax, subutuna baxın, tozda çəkilib. Ala bax. Rəngi solmamış, yığıl lakin təzədən satışa buraxaq. Gör ha, təzədən satışa buraxaq. Şəhətlər xiyabarı gül çiçək içində olurdu. Hər yerdə Şəhətlər xiyabarı görünməmişdim. Hamısının üstü güllü çiçəkli. Biz də orada qoyulan oradan götürür. Orada qoyulan uzaq başı bir həftə durur bizdə. Şəhətlər xiyabarı çəkib qoyulan. Deyirəm, görəsən, gəl tədələrinin suna qoyulan gülü götürsək, onları da belə incidərmə. Dedim siyah dedi. Ha dediyen sıra koyulan gülü dinle. Bile götürse dinle sen incide. Gör ne yaptı şeyleri. Pay attı onlara da. Necip Bey, bu yazık cemaat çekip bunu elebilirler ki bu sıradan bir oradaki işçi bunu eleyebilir. Ay Allah, ay millet, ay Allah'a and olsun. Bir başı Mehriban Əliyevanın cadugarı var, Nadejda. Onu gətirən qadın var. Bax, burada göstərərəm o qadını. Baba, bir dənə qoyun göstərəm. Bax, bu qadının oğlu. Baba, burada bircə dəqiqə. Mehribanın cadugarı. Bax, bu görün buradadır mı? Yox, silibdir şəkilini. Göstərmişəm də, onun oğlu Milli Məclisdədir. Bütün bu gülləri paylaşdırır, sonra da təzdən yığdırıb satışa qoydurur. Ay millət, bunu mən dəfələrlə demişəm. Hani bu adam deri Akistafadır. Yaxşı 20 yanvar haçanla olub. Haçan olub 20 yanvar. Gün neçədir? O neçə gün keçib eləmi? Gedin indi. O güllər normalda təzəcə solmalıydı. Təzəcə solmalıydı. Yerində olmalıydı. Gedin Bakıdan tutun. Rayonlarda nə qədər 20 yanvar abidəsi varsa hamısının qabağına gül qoyulmuşdu. Özdə xeyli dərəcədə. Hamısı məcbur eləyib bütün hökumət orqanları, rayonların rəhbərləri, hamısı gül qoymuşdu. Gedin indi görün gül tapa bilirsin orada. Görün onun qurumuşu orada varmı? Ay qardaş, mən bilirəm sizə nə deyirəm. Biz elə belə yalan söz demirik biz burada. Görün nəyə də göz dikirlər, Allahın o gülünə də göz dikirlər. Göz dikmirlər, biznes eləyirlər, pul eləyirlər alçaqlar bundan. Haram pul, haram pul. Bu kadrlar gözəl kadrlardır. Bu kadrlar güzel kadrlardı. Kardeş direnci değilim. Bana pul verdi. Benim Allah desin. Kırdan yoktu. Ne kadar ki? 100 manat. Ve kırda alayım getir. Başka arzun. Olar sizde kalın. Daha yeri tüket buradan. Kardeş sosyal eksilini çekerek. Özümü simişimi aparma. Bütün Azerbaycan'a bir abla olursa. Pulu ver. Çeker. Pulu kaytaracağım. Yaxşı. Yaxşı. Qaqaş dirənçi deyiləm, mənə pul verəm. Can, qardaşım, sənə soyuqdur. Gədə bu 100 manatı ged özü giyməyəm. Buyur. Can, çox sağ ol, qardaşım. Nə yaxşı ki, həyatda sənin kimi insanlar var. Onlar səni qucaqlayır. Buyur. Bu bir sosial eksperiment idi. Bir an kameraya ayırın. Qardaşım, zarafat elə. Zarafat verilişidir. Bir an kameraya ayırın. Doluya doluya yedirir. Çox inatkarsan. Sənə üç sual verəcəm. Əgər cavabları düzgün tapsan, pulu qaytaracam. Birinci sual. Pulu ver, hə? Mən zəifəm. Pulu ala bildin. Kəş haqqı vər yerdə belə tələb edə biləsən. Yaxşı dedi ya. Halal olsun. Halal olsun. Halal olsun. Həqiqətən düzdür deyə. Günhər qabil özün bilirsən də hər gün borumuzdan 5 milyonluq pul oğurlanır. Hər ayda 2000 euro hər vətəndaşdan oğurlanır.
Bir nefer durup ayağı öz ağzını açıp demir ki, mənim haqqımı veri, haqqımı veri, Elşad kimi, sən kimi, Mirzəli kimi. Başa düşürsən, ağzını açıp demir, adamı yandıran budur. Bak, nökər olurlar, eğilirlər, başların, hambal kimi dururlar qabağında. Hələ seçkiləri də gedirlər, sonra diyor ki, Qabil niyə söhür, biz seçkiyə gedmək istəyir, bizi söhür. Ben neyinə məldi, abala? Merhaba, Zəki bəy. Başlayıblar bir gün sosial şəbəkələr, hökumət kanalları paylaşır ki, bəh deməzsən, Arayik Arutunyan 7 fevral prezident seçkilərinə qatılacaq. Bay, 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 bay. Bu anlamda bəziləri belir, ermənilər də qatılacaq seçkilər. Qarabağda ermənim var, siz de bu erməni sevgisi, həvəsi hardan deyilər? Nə man belə ermənilərlə çox öpüşmək, sevişmək istəyirsiniz siz? Değerli vətəndaşlarım, buna bax hələ, Bakıda tıxac problemi, baxaq. Təcili olaraq Bakının tıxac problemini, Bakının yüklənmə problemi həll eləmək üçün... Özdə gör kim danışır ha? Paytaxtımız... Amcıq Qəzənfərin oğlu, bunun atasının Kliçkası bütün Naxçıvanda hamı bunun atasına Amcıq Qəzənfər deyirlər. Amcıq Qəzənfər. Amcıq Qəzənfərin oğlu deyir ki, bütün paytaxt Bakıya köçməlidir. Bu, anası Sihtimin balasına desələr ki, Birinci Milli Məclis deputatlar Ağdama köçsün. Razısan, görək onda razı olacaq mı? Ağdama köçülürsün. Bakı bizim İstanbulumuz, Ağdama Ankaramız olsun. Çünki bu Ağdam yenidən tikilir. Hər şey yenidən başlayır. Əlavə vəsait qoymağa ehtiyac olmayacaq. Yeni paytaxt artıq bizə böyük bir yük olmayacaq. Maliyyə yükünə çevrilməyəcəkdir. Amma Bakı yüngülləşəcək və Bakıda iş həyatı tıxaclar bu ağır bir yüklənmə qutarandan sonra daha rahat olacaqdır. Ay amcıq Qəzənfərin oğlu, sən narahat olma. Seçkidən sonra İlham Əliyev savaşı başlatacaq, Amerika bombardıman edəcək. Raket düşsə bir bina dağılmalıdır, amma sementdən, armaturdan uğradığına görə bir raketə 10 dənə bina dağılacaq. Salamat bina təhdük qalacaq. Sən narahat olma. İlham Əliyev elə bilirsən ki, beləcə verəcək bizə Azərbaycanı. Sən narahat olma. Amcıq Qəzənfərin oğlu. Keçək buna. Azərbaycan Dövlət Pedagoji İnstitutu. Mən də deyirəm, niyə görə Zəki bəy, bütün Azərbaycanın ən çox da rayon və kəndlərin məktəblərinin tualeti yoxdur və yox, varsa da yox dərəcəsindədir. Pis vəziyyətdə, çox biabırçı vəziyyətdə. Biabırçı şuatdır, qarın ağrıyan o. Mən yadımda bizim Qazqulu kəndində bir dənə tualet var idi. Oğlanla kızlı bir tuvalet var. O tepen başına koymuştular. Tepen başına. Ve tuvalete gireni hamı görürdü kentten. O tuvalete girir. Şimdi sen deme. Sen deme. Bu dallak İlham Əliyev. Dallak mehriban. Dallak mehriban. Sen deme. Öyle pedagoji inusun tuvaleti de yaman gündeymiş. Öyle oradan irsi xüsusiyyətdir. Müəllimlere ötürülür. Ha müəllimler de hamısı normal kabul edilir tuvaleti. Bir pedagoji institutun tuvaleti belə olandan sonra rayonun məktəbləri necə olmalıdır ki? Baxaq. Vay, vay. Sağ olun, bugün pedagojinin tuvaletini nəsi tanış edirəm. Və çox müasir, tam 21-ci əsrin standartlarına uyğun. Vay, aktorundan adam. Baş olun, istəyənlər qonaq ola bilər. Tuvalete bakın. Unitaz kırılıp. Çok temiz, giyinik kaydılara uygun olan. Pencerenin kapağına koyuyoruz her şeyler bizi. Burada da temizliği içindir ama hansı ki istifade edemeyiz. Çünkü çok temiz deriyemiz. Evet, böyle. Ay, tavanı istemedim esas mesela. Tavanımız. Ay, ah, sonra ne günde dağılır tuvalete var. Standartlara uygun olarak 20. asrın kapılarınız gözlenir. Arasından nasıl da görünür. Her şey görünür de her şey. Burada da nasıl üniversite var, nasıl üniversite var. Bilenler yazsın. Məzəyle daxilə doluyur. Deməli, baxın ay millet. Veşilka kimsə kutkada girsə, kutkada oturmalıdır. Yəni bir veşilka yoxdur keçirmək, hamı aynan qabağına doldurur. Baxın, hər yer divarlar uçulubdur. Hətta iki dənə unitaz var, açko var idi. Onun da biri nə gündə qırıq idi. Nə gündə su ümumiyyətcə gəlmirdi, krant ümumiyyətcə krant yox idi, əl yüməyə bir yer yox idi. Ay ağzına daş şağım İlham Əliyev. Ay arvadının ağzına daş şağım Mehriban Əliyeva.
Mənim yenə dalımla bir gün mənə dedilər ki, Türkiyədən də adam göndərirsiniz qabili vurmağa. Bu qabili vurmaq, öldürmək. Nə həvəsindəsiniz, götünüzə qoysun qabil. Nəslinizə götdən yeritsin qabil. Bu qabili öldürmək. Qabil, səndən qorxan kimi, səndən qorxan kimi heç kəsə qorxmurlar. Allahımıza and olsun deyirəm. Prezident təhlükəsizliyində birisi var, bizim yaxşı adamdır. Deyir qabili, yenə buradan göndərdilər bir qrup. Sizin ölünüzün coruna soxun mən. Siz bilmirsiniz ki, sabah İlham Əliyev gedəndən sonra sizin nəslinizi sikəcəm hamınızın. Nə qədər sağ sol eləyən var hamısının, var yoxunu sikəcəm onların. Ölüsünün ruhunu sikəcəm hamısının. Bilmirsiniz? Dəyərləmətən bir kadr göstərim, sonra sözü verəcəm Zəki Bey. Buna bax, buna hərəb bir. Buna bax, buna bax. Göt İlham Əliyev, bax. Bak. Sıra pazar hatta da. Ne pazar, ne uçak gelir pazar. Mehtirler birbirine değer, tok. Elektrik birbirine değer. Kırılmasa artık yazalım. Kırılmursa da dışarıda yana yana kırılsa pis. Kırılsa şirazı atacağım. 10 saniye tekrar atırsın. Biz bu niye belədir? Almanya'da zerre kadar bir voltluk, zamikaniye olsa sırazı şiddetten atır. Harsa binada olanda ne zamikaniye? Merkezden atır. Demeli, değerli hemetelerim, hatta peçi açık koyanda, hani suyu kaynatma, ne gedersen zaman keçerinden sonra peç açık kalanda bile avtomatik atır. Bu neter olur, yarım saatte bu soku linyalar birbirine değir. O şitten onun merkezi var da, merkez transformator diye. Ha, merkezden bunu karot gibi veren kimi tullamalıdır. Niye tullamır? Niye atmır? Peredekraniterleri hardadır bunların, koruyucular hardadır. Beş peredekraniter düzeldiler ya, kabul her şeyi. İkincisi, ay İlham Əliyev ağzına Zəki Bəyin qara daşacaqları olsun. Əzubillah minə şeytan. Mehribanın ağzına mənimki olsun. Bu qədər xalqın sərvətini yemisiniz, dağıtmışsınız, talanmışsınız. Ay o uğraşdır. Bu erməniləri, erməni pis, yaxşı, ruslar ermənini çıxartdıq, rusları gətirdik də, rusları gətirdik Qarabağa. Orada bir dənə Qarabağda bir dənə, bax belə liniyaların, yəni enerjinin, enerji xəttlərinin hava ilə getdiyini görmüşdünüzmü? Mən görmədim şəxsən. Xan kəndində bəzi yerlərdə baxdım, mən görmədim ki, orada belə naqillər göylə getsin. Mən Gürcüstana getmişəm, Gürcüstanda görməmişəm belə bir şey. Ermənistanda görmürük belə bir şey. Hə, Gicdallaq oğlu Gicdallaq İlham Əliyev. Hansı əsrdə yaşayırıq? Hansı zamana da yaşayırıq? Bu naqillər hamısı yerin altından getməlidir. Dünyanın hər yerində elədir. Nə də hörümçək doğru? İlham Əliyev pişik sığallayır, dalında belə çinar stolpasından əyrimçə bir dənə naqil qoyublar belə. Şeyin, bəylər Əyibon bürüşmüş şeyini oxşuyur. Bu nə biabırçılıqdır? Dəyərlə mətələrim, dəyərlə soyda, buna bax, buna. Biden-ə baxaq, Biden-ə. Co, dayımız, co, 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 dayımız. Oğul deyə o qabil, oğul deyə oğuldur. Həqiqətən. Dayımız Co-ya baxaq. Burada hələ dayımız Co-dan başqa, burada bir xəbər də var idi. Onu da istəyirdim sizə təqdim eləyəm, dəyərlə mətələrim, dəyərlə soyda. Deməli, bircə dəqiq, aha. Bakın, bu xəbərdimi görüm. Bundan sonra dayımız John'u verəli. Deməli, dünya bir dəqiqə, buydu mu? Yox, bu deyil, bu xəbəri vermirəm mən, sonra verərəm. Görün, Poland, budur mu, texnikalar yox, burada da bunu da demərəm. Burada bunu da demirəm, ev yox, buradan verərəm xəbəri. Nəysə, sözüm indi ondan getmir, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, bir dəqiqə burada mən sizə bir şey göstərməliyəm. Aya, bir gün TikTok'u çıraşam dana. Çıraşam, beynim kızıbdır. Heç nədə dəl olmuşam. Beynim kızıbdır. Bir gün dağıdacam TikTok'u.
Neler materiallara çıxası dedim, materialları çox attılar, dedim çıxacağım. Hə, buna var buna. Deməli, vaxt gəldi, İraq ateşə tutuldu, İran ateşə tutuldu, İran qüvvələri İraqda və Suriyada ateşə tutuldu. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, Amerikanın keçmiş vitse prezidenti Mike Pence, Penis de deyəndə bunun da adı biraz sakıncalıdır. Penis de adı. Neyse olsun da. Avrupa'da bu başka sözdü. Avrupa'da başka sözdü. Amerika'da penis başka sözdü. Neyse. Penis deyib ki. Pardon tapın bu adı. Neyse. Allah keçsin günahımızdan. Ad belə də biz nə edəyik? Biz nə edəyik? Penis deyib ki, o şu Mike Penis deyib ki, bəs belə və Allah qüvvət versin ordumuza, artıq İrana soxduq. Penisimizi soxduq. Deməli, deyəli vətənlərim, burada bir kədərli kadrlar var. Joe, dayımız Biden. Dayımız Joe Biden. Dayımız Joe Biden, baxın ayə, o Putin'e baxırsın o sarı qulağa, o baş xarafa, avara, axmağa. Axmaq Putin, görmüşsünüz mü? Samolyotlar, klimatordu, nədir, onun yandırdığı əskərlərinin sayı hesabı yoxdur. Bir dəfə mənim qabağıma bir kadr keçmişdi, Zəki bəy. Bax, bax. İnsan onu yandırır, əti zadı qalmır, o əsas yoğun sümükləri qalır. Da necə o balığı pişirəndə ki, qılçıqlarını yiyirsən, xıç-xıç eli yiyilir də qılçıq, amma onurğa, o ana qılçıq qalır da, ana belə belinin orta sümüyü, başının sümüyü qalır. Deməli, bax, bu da belə. Deməli, qabırqalar, zatlar hamı yanır o. Adı nədir o aparatın? Krematör. Krematör ki, hə. Hə, nəsə belə bir şeydir. Yazarlar yəqin burada. Nəsə, o yekə sümüklər var, bud sümükləri zadı qalır da, o deyəsən qabırqa zadı qalır, yanmır o. Qalan hamısı külə dönür. Deməli, həmən onları yığmışdılar. Dağ, dağ, Zəki bəy. Yekə bir dağ yaratmışdılar. Dağ, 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 dağ. Görə. Yerin özü altında, ha. Yerin altında. Deməli, görürüm burada yazdım onu. Deməli, dəyərlə vətənlərim, krematoriya. Hə, krematoriya. Baxın, bir dəfə Putin meyitlərini neçə min meydi var, deyim də Putin'in. Yarım milyon əsgəri ölüb də. Bir dəfə yarım milyon əsgəri üçün kədərləndiyini gördünüz mü? Gördünüz mü? Bir dəfə siz İlham Əliyev 9 min şəhid verdi. İndi şəhid deyirlər. İlham Əliyevlə Putin'in maraqlarının qurbanı idi, hər nəysə. Şəhidin qanı tökülən torpaq xalqın olmalıdır. Da Erdoğanın danalarının yox, Putinin şirkətlərinin yox, İlhamın, nə bilim, Yezdi Kürt klanlarının şirkətlərinin yox. Nəysə. Qabir, dəqiq mən sən onu deyim, 387.940 nəfər. Dəqiq, abi, bu mən bir gün aldığım məlumatdır. Hə, 387 Rusiyada şəhid şey ötür. Hər, başqa 300 yarım milyona yaxın, indi bəlkə də ay sağ ol. Hər üçün düşən nəzərdən yarım milyon yaxın əsgər ölübdü. Bir dəfə qavağına çıxmayıbdı. Bir dəfə o ölənlərin valideynlərinlə görüşüb, onlar taziyələrdə bulunmayıb, abidə qoyulmayıb. Nə İlham Əliyev edib bunu, yaramaz İlham Əliyev. Nə yaramaz Erdoğan edibdi bunu, axmaq Erdoğan edibdi bunu. İmam Hatif kursunu oxuyan adam, geri zəkalı. Nə Putin geri zəkalı axmaq bir dəfə etməyibdir bunu. Amma Biden 3 əsgəri şəhid olub. 24 əsgəri yaralanıbdı. Biden'in halına baxdım. Həqiqətən mən kövrəldim. Dayımız Joe. Dayımız Joe kədərinə şərikik. Amerika əsgərinin hər birinin bir damcı qanı İranın bütün ordusundan qiymətlidir bizim üçün. Bəli, Amerika ordusunun bir damcıqan. Hara bağırsan, Hizbullah terror təşkilatı İranın, Həmas terror təşkilatı İranın, Husilər terror təşkilatı İranın, nə meşə qardaşları İranın, nə bilim, inqilab keşikçiləri İranın,
Ne bileyim o birisi, bu birisi, ay ay bu bestirinden ay, Allah sizin belinizi kırsın ha. Emmamenize taş yaksın ha sizin. Buna bak. Yazık Joe Biden. Soyuqda, kədərli, bunun bir sifətinə baxın siz. Necə də kədərlidir. Allah Amerika'da o şəhidlərə rəhmət eləsin, İran molla rejiminin başına daş salsın. İran xalqı yaxşı xalqdır. Bütün millətlərinlə. Ancaq İran hökuməti olmaz olsun. Baxın. Siz canınız Joe Biden'in sifətinə baxın. Qəm qüssə içindədir. Həqiqətən. Ay Joe Biden'in daş yaxları olsun İran'ın prezidentinin ağzına, rəhbərlərinin ağzına. Allah Allah. Daş yağı murdarlanır hər nəysə. Allah dayımıza 150-200 il ömür versin. Belə insanlar dünyada demokratiyanı gətirən insanlar. Dünyada bir nömrəli demokrat insan Joe Biden'dir. Və demokratların lideridir. Allah eləməsin bunun başından bir tükəsçi olsun. Çünki dünya gözünü buna tikib. Bu haqq savaşına tikibdir. Xeyirlə şərin savaşıdır. Haqqla batilin savaşıdır. Baxın dəyərlə mənim. İrana baha başa gələcək Qabil. Mən həqiqətən deyirəm. İrana baha başa gələcək bu. Çox, çox. İranın o mollaların götünü qayırmaq lazımdır. Zəki bəy, o baş molla var. Xamneyi nədir? Onun götünü qayırmaq lazımdır. Hamısını bir-bir. Mən, Qabil, mən bir şey anlaya bilmirəm ki, Biden yaxşı bilir ki, İranın mollaların əsas pulları Kanadadadır. Nəcəb onları orada sıxışdırmırlar? Kanadadadır əsas bunların şeyləri. Həqiqətən. Bəli, bəli, 80-ci illərlə agresiv burada nə deyir? Demək, inflyasiya gəlir, həm Rusiya, həm Azərbaycan üçün inflyasiya gəlir. Özdə tarixin ən dəhşətli inflyasiyası gəlir. 1980-ci illərdə haçansız inflyasiya olub, ondan da betər inflyasiya gəlir. Və Zəki bəy, haqqı deyir. Baxaq. Assalamu aleykum, ölülər. Ölü sizdir sizə, ölü bizik. Ölmüşük, ağlayanımız yoxdur. İşıq pulu dərdi çəkmirsiniz, su dərdi çəkmirsiniz. Kredit dərdi çəkmirsiniz, limit dərdi çəkmirsiniz. Canınız qutarıb bu dünyada. Çox düzdür. Bax, o vaxt Cəlil Məmmədquluzadə ölüləri, bax, indi bugünkü gün için yazmışdı ölülər əsərini. Zəki bəy, Zəki bəy, görürəm yerində duranmırsan, belə qatızdırıbsan. Qurban arvadına qızına sox. Ay, əzbər. Gək, gək. Qurbana sox, qurbana sox, qurbana sox. Qurbana, qurbana, qurbana. Özdə bir şey deyim, Zəki bəy. Bəli. Həmişə ermənidən törüyən kəşfiyyatçılar, agentlər hamısı dini adlar qoyulur ki, bizə yaxşı soxuşdursunlar. Baxın, Heydər Əliyevin komandasına, özünə hamısı dini adlar. Hamısı dini adlar. Baxın, Qurgen var ermənidən. Allah gəlirlər. Razı olsun. Ham Qurgen yani, ermənidir də, tərtəmiz ermənidir. Mən yo, onun kökü, Qabil, kökü həqiqətən Sərdar Cəlaloğlu özünə şey deyir, yəni qurban da bunların nəsli kötüyü kökü. Səzərəşdəsi ermənidəndir. Həm antropoloji cəhdən bu görür. Ay bəy, ki... o vaxtı bozqurduydun, əlində avtomat zat vardı. O avtomatın stuvolunu, muşqasını, gəz, göz, arpacı, onu nişan çıxıb bunun arvadının, dıllağını niyə soxmadın bak elə o vaxt? Estağfurullah. Yani o vaxtı bu tanınmırdı. Mən, əsas biz vurduğumuz o vaxtı adamlar hansılar ki... Tanınmırdı nədir? Daldıcı elçi bəy qulağını kəsib 15 minli aldı əlinə. 15 aldı, milyon bizə neçə milyon pul edirdi? Dolar 4 qəpik idi, 5 qəpik idi. Düzdür, düzdür. Həqiqətən, yəni qurban haqqında biz dedikcə qutarmazıq. Qurban həqiqətən olduqca çox incəliklə işləyir. Çünki həm hüquqşünaslığı qutarıb, həm də ki onun arxasında olan hüquqşünaslar ona və onun arxasında olan MTE, daxili işlər, bandat deyil, hamısı olduqca qabaqcadan hazırlayıb material verirlər ona. Yəni siz biləsiniz. Və mən burada hələ bir onu da demək istərdim ki, o gün mən dedim və sizə göstərmək istərdim ki, baxasınız, Kapital Bank, fikir verin də buna da, görürsünüz Kapital Bank. Kapital Bank kimin bankidir? Gəlin düz oturaq, düz danışaq. Mehribanın. Ailənin bankidir. Yəni, başda İlham Durmaqla.
Bu Kapital Bank'a koyulan sizin bütün pullarınız hamısıdır. Rusya'da da Kapital Bank'ın filialları var da. Bilirsiniz kimin ki. Orada o dəqiqə qeydiyyata götürülür ki, kimin bankda pulu var, nə qədər barıdır, hara köçürdür, haradan nə eləyir. Aşağıda da görürsünüz Sberbank. Sberbank'ın şot var burada. Bak görürsünüz Sberbank. Mən bilməyim, o görünür, görünmür. Mən məsələn onu şey eləyim ki, bu da Sberbank'dir. Sberbank kimin bankidir? Başında kim durur? Putin durur da. Putin. Bəli. Rus şovinist imperiyası durur da. Bu da durur deyir ki, mən Sberbank'ı mərkəmiyə verərəm. Axı mən deyirəm, axı bunlar strahovka olunur. Strahovka olunur nəyə görə? Strahovka sözünün mənasını da sıxırdaladım ki, yəni ki, bunlar ki biləndən sonra ki, sən Rusiyadasan, sən bankda hesablaman gedir, filan yerlərlə ticarətin gedir, hamısı bunlar bunu izləyirlər. Və üstümə sənin kriminal Bəylər Əyubovun yəni yaratdığı güya ki bu oğru aləmidir, oğru aləmidir öyle. Bu Bəylər Əyubovun adamlardır bunlar hamısı. Əsas o şey eləyir, bandat delindi, necə deyərlər, Daxil İşlər Nazirliyində agentura şəbəkələri var da. Onlar gəlirlər sizin yanınıza, əməlli başlıca deyir ki, bax sən bu qədər pulun var, bu qədər köçürtməlisən. Yəni, qurban sizə deyir ki, mən xeyri, mən tərtəmizəm, və səndə olan nömrələrin hamısı, MT-dədir. Bəylər Əyubovun, yəni şəbəkəsindədir bütün. Və hamısını bilir, istəyir Azərbaycan olsun, istəyir Avropada olanlar olsun. Bir də mən burada sizə bir şeyi açıqlayayım, dəqiqliklə biləsiniz. O kəslər ki, bizneslə məşğul olur, onlar istəyir xaricdə olsun, istəyir Rusiyada olsun, istəyir dünyanın arasında olursa, onları təsdiq edib, tutmaq asandır. Qulaq asmaq səslərinə qulaq asmaq asandır, danışıqlarına qulaq asmaq asandır. Niyə? Çünki o biznes aləmi ilə məşğuldur. Biznes aləmi ilə məşğul adamların telefonuna girmək asandır. Amma bizneslə məşğul olmayan adamların telefonuna girmək mümkün deyil Avropada. Mən bunu sizə %100 deyirəm. Yəni bilərsiniz ki, kim ki bizneslə məşğul olur, onun məsələn üçün 5 dənə məsələn üçün pizzariyası var, məsələn üçün müəyyən produktlar alır, falan şeylər alır, belə. Çünki daim ticarətlə məşğuldur. Yəni bunun telefonuna qulaq asmaq %100 asandır. Çünki bu bizneslə, bankla bağlıdır bunun əlaqəsi. Ona görə də bank sistemi ilə girib, xüsusi hakerlər var da, onlar işləyirlər bunların üzərində. Bax Bəylər Əyubovun da bu cürlə adamları var. Başa düşəsiniz, biləsiniz ki, ona görə sizi təqdirlər, nə qədər insanlar apar meşədə soyundurub, lüt qoyublar. Yəni, biləsiniz bunu. Yəni, bu elə belə deyil axı. Bunun özünü də bu apravda nə edir ki, bu ola bilməz, mənim İngiltərə deyən, mənim telefon. Çünki sən girginən bizneslə, əgər şirkətin varsa, o şirkət biznes aparırsa, ona girməyəsən. Əsas nədir, o şirkətin adını bilmək lazımdır. Hansı şirkətlərin var? Əgər o şirkətlər hətta mənə gəlib çıxsa onların adı, sən artıq izləmək çətindir. Niyə? Çünki sən o şirkətdir və əsasən sən o səsini biz üzə çıxartdıq. Başa düşürsən? Çünki biz bilirdik ki, sən bizneslə məşğulsan. O bizneslə sən məşğul olmasaydın, biz sənin səsini çıxartıb ortaya qoya bilməzdik. Yadında saxla qurban. Ona görə də yəni mən bunu açdım, dedim ki, biləsən də, yəni ki, necə biz sənin səsini ortalığa çıxartdıq? Sən bizneslə məşğul olduğuna görə. Çünki sənin başın hələ o yerəcən deyil, sənin arxonda diyananlar sənə proqram verirlər. Nəyə görə? Çünki sən tərtər haqqısabını nə üçün sənə verirlər ki, sənə geniş, şaxəli danışasan? İlham üçün siqnaldır bu. İlhama siqnal eləyir Rusiya. Siqnal eləyir ki, bax, Təcili bir xəbər. Buyur, buyur. Di, Allah saxlamış. Dəyərli soydaşlarım, son dəqiqə təcili xəbər. Saat gün aynı keçidir, dostlar. Ayın 3-üdür də səhv etmirəmsə. 3 Şubat, yəni fevralın 3-üdür. Hal-hazırda Astarada hadisə oldu. Astarada bu dəqiqələrdə Astarada Siyəkür kəndində seçki məntəqəsini yandırdılar. Hal-hazırda Fövqəladə Hallar Nazirliyi yanğını söndürür. Kənd polislə mühasirəyə alınıbdır. Hal-hazırda Astarada polislə mühasirəyə alıb kənd. Videolar birazdan olacak, videolar gelecek birazdan bana videolar, size təqdim edeceğim videoları. Siyəkü kendinde yangındır. Dəzəmətən talışları çok sıxırlar ama talışlar ələ qalxdı mı? Bir dənə ana bacı ölü diri söyüşündən bütün xalq qalxacaq ələ. Mən istəyirəm qalxmasın xalq. Mən istəyirəm
Mən istəyirəm baba Rusiya qalxacaq. Rusiyada inqilab olacaq. Rusiyada inqilab olacaq. Ən azından cəhd olacaq. Ona görə mart ayına kimi istəmirəm qalxsın. Mart ayında çox şey olacaq. Gələn ay istəyirəm. Amma rast tez bazar hazır bölgə qalxsa çox güman kamı qaldıracaq. Daha sosial şəbəkələr inkişaf edib zaman məsələsidir. Elə bilməsinlər ki, Ağsu kimi, Nədaran kimi, Gəncə kimi cəmaatı bastıra biləcəklər. Sadəcə hərə bir tərəfdən xalqı qaldıracaq ayağa mən bilirəm ki. Xalqı qaldıracaq. Öz də elə bilməsinlər ki, şeyi kəsəcəklər interneti. VPN ilə cəmaat qoşulacaq sırası VPN ilə. Nədir? Kənd, məhəllədə 5 nəfər qoşulur, bütün hər məhəlləni yönətir, xəbərləri verir. Dəyəmə, bu yayından sonra TikTok'da da bu barədə danışacağam. Mən burada demək istəyirəm ki, seçki qabağı, seçki sonra ta Rusiyada inqilab olacaq. Rusiyada bak, iki yol var bu saat. Bak, dəyəmədəm, yenə də deyirəm. Gecə günüz Almanya, Avropa ölkələr, Norveç, İsveç, gecə günüz Rusiya ilə savaş hazırlığına başlayıblar. Silah və texnikanın daha da geniş şəkildə üretilməsi, istehsal edilməsi, insanların artıq yarıdan çoxu 2 həftəlik ərzaq alırlar. Bilirsiniz də, savaş birinci başlasan olacaq. Birinci başlayan kimi savaş nə olur? Birinci nə olur savaş başlayan kimi? Dünya savaşı başlayan kimi Rusiya ya Amerika nüvə silahı atan kimi birinci sutkada 75% nüvə silahlarının atılması, raketlərin atılması nəzərdə tutulub. 75%. Ən yaxşı halda mən hərbiçiyəm, hesabatları da bilirəm. Ən yaxşı halda 1 milyard insan dünyasını dəyişəcək. Sırazı. 1 milyard insan. Sırazı. Zərbə dalğasından, qanma şualarından zaten 1 milyard insan dünyasını dəyişəcək. Və gedişatda isə 2-3 milyard insan dünyasını dəyişir. 2 milyarddan çox 3 milyarda qədər insan. Hansı ki o bəzi necə deyərlər yerlər var hansı ki oranı tutmur. Ne zərbə dalğası zat tutmur. Onlar yağışdan gedəcək, küləklə gedəcək o zəhərlənmə ora. Yəni dünyamızın necə deyərlər bütün düzəni pozulacaq. 50 il, 70 il vaxt lazım olacaq ki, yenidən hələ babat bir balaca iqlimə, babat bir balaca nəyəsə, keçmişə oxşayan nəyəsə rast ola. Babatca bir şey. 10% elə bir indiki sistem var, dünyamız, gözəllik, təbiət, enerji. 10%-ə qədər yaxın olacaq, 20%-ə qədər, 50 ilə, 70 ilə. Yəni, nüvə savaşı başlayan kimi birinci nə əmr veriləcək? Birinci əmr veriləcək. Hamı sığınacaqlara. Sırası dünyanın işığı keçiləcək. Günəşin qabağı qapanacaq. Günəş görünməyəcək həftələrlə. Yoxa çıxacaq günə. Yəni atılan nüvə silahlarının deməli günəşin önünü kəsəcək. Yəni 71 saat ərzində 75% raketlər bir sutka ərzində uzağı 1 saat ərzində əsas hissələr olacaq. Bir sutka ərzində dəyərlə vətənlərim bir sutka ərzində 1 milyard insanın ölümü və qarşıdakı sutkalar həftələr ərzində hətta illər ərzində 2 milyard 2-3 milyarda qədər insanın dünyasının dəyişməsi nəzərdə tutulubdur. Deməli, bundan başqa dəyərlə vətənlərim, yəni əsas məsələ nədir? İnsanlara deyəcəklər, sığınacaqlara girin. Sığınacaqlardan çıxmayın. Dünyanın elektrik enerjisi hər yerdə kəsiləcək. 75% silahlar atılandan sonra qalan 25%-in də atılma ehtimalı ya yavaş-yavaş atılma ehtimalı ola bilər. Yəni, birinci sutkada 75% raketlər yağış kimi yağacaq. Ona görə Almaniyada 600-ə yaxın sığınma yerləri var, toplu sığınma yerləri var məsələn. İndi hər bir binada, hər bir insan da özü üçün sığınma yerləri
hazırlamaq üçün Almanya devleti göstəriş verdi artıq. Müdafiə Nazirliyi hərəkətə keçibdi. Almanya'da her iki nəfərdən biri artıq bugünə qədər iki həftəlik ərzaqını, suyunu alıb depoluyubdu. Çünki çölə çıxamayacaq adam. Çünki iletişim dayanacaq. Çünki şirkətlər o mağazinə o malları gətirib tədarük eləyə bilməyəcək. Hamı şokda, xofda olacaq. Yəni, indidən yavaş-yavaş insanlar alıb depoluyur ki, iki həftəlik o quru ərzaqı, suyu, nə bilim nəyi ki. O marketə mal gətirənlər gətirəməyəcək. Bütün əlaqələr, iletişim pozulacaq. Ona görə, dostlar, bu nüvə silahının atılmasından mən yenə də danışacağım. Bu ərəfələrdə çox bunun üzərinə gəldilər bunun. Ancaq bu eldən gələndir. Yəni, dünya güclərinin işidir. Mən isə bəzi silahlar demişəm ki, o silahlar dünya güclərinin əlindədir. İnan Allaha, dünya gücləri istəsə, bir sutkaya, 24 saada Kremldə, Moskvada daşı daş üstündə qoymaz. Dünya gücləri istəsə. Bir neçə silahlar var ki, o dünya güclərinin əlindədir. Onun biri nüvə silahıdır, atom bombaları. Nüvə silahı. Onun ikincisi tektonik silahlar, yeraltı zəlzələ yaradan silahlardır. Sonra onun başqası Neutron. Vadarot. İqlim dəyişən silahlar. Zəlzələ yaradan ayrıdır. İqlim dəyişən. Üçüncü, iqlim dəyişən silahlar artıq var. Dördüncüsü nə idi Zəki bəy? Qoy deyəcəm bu dəqiqə. Virus silahları. Virusları ürətib buraxırlar. O da böyük bir silahdır. Kütləvi qırğın silahıdır. Beşincisi, uçan boşqaflar kimi hansı ki silahlardır. O yad planetlərin texnologiyasına uyğun o 51-ci bazada orada burada hazırlanan heç bir yerdə görünməyən sadəcə multfilmlərdə onları imitasiya elətdirilən silahlardır ki o ən çox ona biz görəndə uçan boşqaf deyirik, nə bilim uzaylılar deyirik və belə. Yəni 5 cürə silah var ki bunlar dünya güclərinin silahıdır. Bayardoğan dünya güclərinin adamı idi. Özü zəlzələ elətdirdi, özü dağıtdırdı. Özü zəlzələ elətdirdi, dağıtdırdı. Və sizin xəbəriniz var mı xəbərdən? Hani Erdoğan deyirdi 50 min adam ölüb, heç 50 min döyülülən zəlzələdə. Amma artıq indi Qabil nə deyirdi? Qabil də deyirdi ki, 250 min, 300 neçə min təkcə nömrə qapadılıbdı. Telefon nömrəsi, ev telefon nömrəsi. Adam niyə qapa, ölməyibsə niyə qapadılmalıdır bu? Bax, deyirəm mən bunu. Artıq rəsmi şəkildə elan edildi ki, 136 min insan dünyasını dəyişib. Hani bə dünənə kim 50 min deyirdiniz, nə oldu? Xaricin o eksetbollar var da, o hesablayırlar. Artıq hələ nə qədər gizlədirlərsə, eləcə indiyə kimi məhdud şərait altında hesablayaraq ortaya çıxartdıqları 136 min adam zəlzələdə ölübdü. Və Erdoğanın marağı yox idisa, o bölgəni kürtlərə, ərəblərə vermək istəmirdisə, niyə görə deyirdi ki, 50 min deyil ölənlərin sayı, heç 50 min yox. Elə 3 dəfəyə qədər burada çıxdı. Hələ bu da az rəqəmdir, daha da çoxdur. Gizlədiblər, yamsın dinlədirlər. İndi bax, burada Avropanın, xüsusilə də Almaniyanın, Avropanın, Amerikanın, NATO-nun Rusiya ilə savaşa qarışması, savaş halinə keçməsi, gecə günü savaşdan danışmaları, ya bizim bilmədiyimiz bir şey var, ya da ki, cəmatı qorxudurlar, səsinizi çıxartmayın, hər cürə problem, çətinlik ola bilər. Ay, nə bilim, biraz nə olur, traktorlarla dururlar orada, burada müharibə gedir. Müharibənin biz bir parçasıyıq. Hər şey ola bilər, sıxıntı da ola bilər, nə bilim, ekonomik kriz də ola bilər. Yəni, hər dəfə nə olsun demokratiya deyil, hər dəfə qalxın, istifa, bunun bir gündə başqa daha sərt ola bilər, yanı ola bilər, vətəndaş savaş ola bilər. Ya da bizim bilmədiyimiz bir şey var.
Bizim bilmədiyimiz şey nə olasıdır? Budur Bəyəx Zəki bəy də dedi, rəsmi yarım milyarda, üzr istəyirəm, yarım milyona yaxın Rus əskəri öldürülüb. Elə bir o qədərdən də çox yarımcan olub, bu qədər əskər öldürülübsə, bunun 2-3 qatı da yaralıdır, yarımcandır. 1 milyon, milyon yarım əskəri Rusiyanın sıradan çıxıb. Texnikasının 70% bütün hər yerdə deyirlər, 70% sıradan çıxıb. Ha, 70% sıradan çıxıb. Ha, çıxıb. Elədir, məndə sayı var ondan, nə qədər texnikası çıxıb, heç sayı var. Bütün silahlarının böyük bir hissəsi sıradan çıxıb, Ukraynaya duruş gətirib. Bir balaca da Ukraynanın yanında olsaz, Rusiyanı basa-basa aparırmı? Və niyə onda Ukraynanın yanında olmursunuz? Sadəcə bir şey var, dostlar. Qlobal güclərə savaş lazımdır. Qlobal güclərə dünyada insanların sayını ən azı 3 dəfə azaltmaq lazımdır. Qlobal güclər öz rolunu oynayırlar. Qlobal güclər savaşı uzadırlar. Demək ki, uzatmaq marağındadır. İndi bir dənə bizim ümidimiz odur ki, bu Rusiyada seçimlər vaxtı, inqilablar olarsa, xalqlar ayağa qalxarsa, Rusiya parçalanacaq, hər şey gözəl olacaq. Ən azından İranın parçalanmasına, Çinə baxacaq, ağzımızı tutacaq Çinə. Ancaq bu olmayacaqsa, Amerikadakı seçim, qlobal güclər çox oyun çıxardacaq. Nədir indi, bilirsinizmi nədir, dostlar? Rusiyanın ordusunun demək olar ki, yarıdan çoxu sıradan çıxarıldı. İstər texnikası, istər canlı qüvvəsi. Yəni, Rus ordusu, dünyanın ən böyük ikinci ordusu pis günə qaldı. Yəni, bunu dünya da görür. Qlobal güclərdə, Avropada, Amerikada, NATO-da görür ki, bu Rusiya buna Ukrayna bir bazı dəstək verən kimi Rusu basım aparır. Rusun ordusunun da 70-80% o bölgədədir. Yalandan antiterror əməliyyatı deməyinə baxın. Burada indi nədir məsələ? Rus zəiflədi mi? Rusun canı çıxdı mı? İndi NATO devriyə girdi. Avropa girdi. Qlobal güclərində bütün silahları işə yaradı. Bütün silahlar rasxod oldular. Pul deyə hamısı puldur. Pul. Bütün dünyada silah sənayelərinin hamısının başı qlobal güclərə bağlıdır. Dünyanı idarə edən o gözə görünməz qüvvələrə. Biden-di, bu bilsinlər, biz öndə olanlarıyıq. Yahudilər bildim, dünyanın ən böyük lobisidir, dünyanı Rothschild idarə edir. Yahudilər dəstək verir Amerikaya hər dəfə. Prezident gəlir, o da yahudilərin maraqlarını müdafiə edir. Başa düşdüm, bu normal bir haldır. Mən də prezident gələndə kimlərsə dəstəkləyəcək ki, onların maraqlarını daha üstün tutum. Sözüm indi ondan gedmir, dəyərli əmədən. Dünya gördü ki, Rusiya, dünya gücləri, Amerika, NATO, Avropa, gördü Rusiya pis vəziyyətə düşdü. Üstəlik, Rusiya çox pis vəziyyətə düşdü. Rusiya bir balaca hərəkət Rusiyanı birbaşa Moskvaya qədər getmək olar. İndi dünya gücləri son aşamada Rusiyanı özləri vurub, yəni NATO, Qərb, Avropa Rusiyanı vurub, parçalayıb, dağıdır. Sabah onsuz da müharibəyə çoxlu pullar gedibdir, milyardlar gedibdir. Onsuz da bütün Avropa ölkələrinin əksəriyyətinin büdcəsində çox böyük milyardlar açıq var. Üstəlik, bunun müharibədən sonra bunun xalqa edəcək mənfi yansımaları xalqlarda böyük narazılığa səbəb olacaq. Hətta yenə deyək, vətəndaş müharibəsinə səbəb ola bilər. İndi burada nədir? Rusiya, onsa zəiflədi, Ukraynadan istifadə edərək ki, Rusiyanı çox yıpratdılar. İndi bir həmlə ilə Rusiyanı, əgər içərdən qalxıb inqilab olmasa, Rusiyanı vurub dağıtmaq, bu dəfə də Kremli yandırmaq və Rusiyanın o 28, 30, 32, 36 devlət yaranacaq. O devlətləri Avropa ölkələri, hansı müharibəni aparanlar, parçala hökm sür, parçala yönət prinsipindən onların da zənginliklərindən istifadə edərək yönətə bilsinlər. Yəni, budur, dəyərli vətənlər. Yəni, bu savaşın üçüncü mərhələsidir. Sadəcə biləsiniz ki, bu nüvə bombaları ilə bitəcək. Bir dənə 75% nüvə bombaları yağış kimi yağacaq. Başımızdan bəri yağacaq nüvə bombaları.
ve bitecek. Bitebilir, bitecek. Değerlemedelerin bu İlham Əliyev'de oturup bütün bu prezidentler hamısı maç necə deyirlər şeydi, kukladır, kukla. Hamısı kukladır, dünya güclərinin kuklası. Vəssalam. İndi Putin'in özü de elə Amerikanın maraqlarına adım işleyen birisidir. İndi bak İran'a zərbə vurmalı, harda bir o tərəfdən Pakistan'ı mı, Taliban'ı mı, Afganistan'ı mı, İraq'ı mı soxa bilərlər? İraq'ı soxa bilərlər və dalından İlham Əliyev də Zəngəzura girə bilər. Buradan da bir cəhbə açılıb Türkiyə ilə İranı qarşı-qarşıya qoya bilərlər. Nələrsə ola bilər. Burada ona görə hazırlıq gedir. Dəyərlə mətələm. İlham da öz xalqını qırdırmaq üçün dəridən, qabıqdan çıxan bir şərəfsizdir İlham Əliyev. Buyurun Zəki bəy, Qurgeni qurtardınız mı, yoxsa hələ Qurgenlə qaldınız mı? Yox, Qurgen hələ onun haqqında hər dəfə elə xırda-xırda söhbətlər gedəcək, yəni onun söhbət yox. Mən istərdim burada deyim ki, yəni Baş Kəşfiyyat İdarəsi Ukraynaya, yəni ki, raket zərbələri Rusiyanın yəni şey eləyibdi, amma Ukrayna bunların qabağını alıbdı və Rusiyanın ən vacib olan bir adamlarından biri şey eləyiblər, onu vırıblar. O deməli Tu-95 komandirini vurduqlarını bildirir. Çünki həm də Pek, kosmik Pek şeylərinin də üzvüdür o. Rusiya baş naziri Petri, yəni Otre ilə yəni sərhədi keçidi, yəni Finlandiyada sərhəd keçidini bağlayıb Rusiyaya qarşı. Yəni bunu biləsiniz ki, şey eləyiblər. Volqoqradda, yəni PUA zərbələri endirilibdi. Lukoilun, yəni ki, neft bazasına böyük zərbə endirib və bütün neft bazası başdan ayağa hal-hazırda yanır. Təsəvvürünüzə gətirin ki, necə? Çoxlu insanlar yəni ki şey ediblər ki evakuasiyada eləsinlər, amma ki deyəsən alınmıyor tam axıracan, ölənlər çoxdur. Ondan əlavə Amerika Birləşmiş Ştatları İordaniyaya yəni Amerikaya hərbi bazasına hücum cavabı olaraq İraq və Suriyada Amerika Birləşmiş Ştatları ordusuna görə İran İslam İnqilabı keçidləri korpusu Sepaha və əlaqəli qruplara yəni böyük zərbələr vurub Amerika həddindən artıq böyük ki çoxlu tələfatı var İranın yəni ki bütün onu agentura şəbəkəsinin bütün o şeylərin Amerika burada olduqca böyük zərbələr endirib həddindən artıq ondan əlavə yəni ki Rusiyada bu dəqiqə hal-hazırda ən ağır bir vəziyyət baş veribdir. Nədir o? Ölən insanları dəfin etməyin qiyməti qalxıb. Ən aşağı qiyməti 50 min rubldir bu dəqiqə hal-hazırda. 50 min rubldan 1 milyon ondan yuxarıdır. Nəyə görə? Çünki qəbirsanlıqlarda yer yoxdur. Yəni dəfin eləməyə yer yoxdur. Bir çoxları durub yəni ki, şikayətlər edirlər, bu YouTube'da da var, baxa bilərsiniz, görə bilərsiniz ki, yəni ki, öz anasını, öz atasını və yaxud öz yaxınını də aparıb dəfin eləməyə yer yoxdur artıq. Qiymət oxunur ki, aşağısı 50 min manatdır və ondan əlavə hələ bu yer almaqdır 50 min manat. Yer qazmaq ondan da bahadır. Yəni ki, çünki yer şaxtadır, buzdur. Onu məsələn bir günə qazıb qutara bilmirlər. Ən aşağısı qəbir qazan onu iki günə qazır. Çünki yer şaxtadır, buzdur. Ondan əlavə də ki, Kremlin qabağında, yəni ki, Moskvada aksiyalar keçibdir. Olduqca böyük aksiyalar keçiriblər. Nəyə görə? Ərlərimizi qaytarın. Bir çoxlarının, yəni olduqca böyük bir, və bunu blogerlər, Rusiyan blogerləri, hansılar ki, Evropadadırlar, onlar bunu olduqca möhtəşəm, olduqca çəkib təbliğat edirlər ki, həqiqətən də əskərlər də bu döyüş bölgəsində olan əskərlər də bunu görürlər. Açığı baxmayaraq ki, kiminsə telefonunu alırlar, vermirlər, amma kim nədirsə gizli telefon olur və o ilə də göstərirlər öz əskərlərini ki, doğrudan da Moskvada, Sankt-Peterburqda aksiyalar keçir, qadınlar
şikayetlenirler, çıkış edirlər, plakatlarla çıkırlar. Elbette ki polisler saxlayır onların qabağını, alır onların necə ki bizdekiler kimi de. Yani eyni işler gedirlər. Alırlar, koymurlar ki bu yağsın. Kremlin'de de ki bütün vəzifəlilər olduqca təşvişə düşüblər bu şeyden ki bu nədir. Başkiristan'da da ki hal-hazırda FSB, yani ki bu Rusiyanın FSB'si, polis bölmeleri hamısı işləyirlər ki bu aksiyanı keçirdənlər, yani ki əskərləri dəvət edənlər ki gəlin müharibəni qoyun, gəlin öz Başkiristanınızı qoruyun, ayrıca bir dövlət olaq məsələsi ilə güclü FSB başlayıb işləməyə. Həm orada, həm Kazanda, Tataristanda da başlayıblar ki, yani ki Rusiya bölünməsin məsələsinə görə. Amma ki proses gedir, çünki bildiribes ki klubun qoyduğu qaydalar var, qanunlar var, hansılar ki həyata keçməlidir, bunu zəndə gedir iş onsuz da. O səfərlər dedi ki, yani 2025-ci ildən ən böyük müharibələr başlayacaq Orta Asiyada, %100 ola bilər bu, nəyə görə su üstündə. Yani su artık neft elənsinə də maraqlandırmır, indi ən ağır şey su məsələsidir. İranın da su məsələsi çox çətindir, həddindən artıq. Ola bilsin, Əfqanistanla müharibəyə başlasınlar. Bu da gözlənilir. Yəni, bu qırğınları yaratmaq istəyirlər. Buyur, Qabil. Sözüm varsa, sən diginə. Çox özür istəyirəm. Bəli, buyur. Deməli, dəyərli vətənim, dəyərli soydaşlarım. Bilirsiniz ki, İlham Əliyev müharibə başlatmaq istəyir. Zəngəzura qoşunları soxmaq istəyir. 20 min qəbir qazılıbdır. 20 min insanlarımızı öldürmək istəyir. Başa düşdün mü? Və dəyərləmədən belə bir ərəfədə İran kəşfiyyatı da bunu bilir istərsiniz. İran, məsələn, bu savaştan qabaq hansısa bir terror təxribat törətmək istəyə bilər. Açıq deyirəm sizə. Biz bilirik ki, mart ayında Rusiyada inqilablar gözlənilir. Biz bilirik ki, mart ayında Hayır. Rusiyada inqilablar gözlənilir. Düz, düz. Məhz İlham Əliyev 1 il 2 ay seçimləri qabağa çəkərək, Rusiyadan da 40 gün qabağa çəkərək, məhz Azərbaycanda seçimdən sonra da inqilablar, etirazlar ola bilər. Onu Rusiyanın gücündən istifadə edərək, Rusiyanın Wagnerlərinə istifadə edərək bastırmağı nəzərdən keçiriblər. Ona görə, burada bağıram, yandırıblar Astarada. Bu bir provokasiya da ola bilər. Astaranın Siyəki kəndində seçki məntəqəsi yandırıldı. Hal-hazırda Fövqəladə Hallar Naziri yanığı söndürür. Kənd polislə mühasirəyə alınıb. Videolar artıq əlimizdədir. Astarada bütün seçki məntəqələri, məktəblər nəzarətə götürüldü. Silahlı polislər keşik çəkirlər avtomat silahlarla. Üsyan başlaya bilər. Daha doğrusu başlayır yazıblar bura. Bütün kəndlər bir-birinə xəbər ediblər. Seçki məntəqələrini yandırın. Budur. Halal olsun. Bu respublika üzrə bunu eləmək lazım. Bütün seçki məntəqələri hamısı yandırılmalıdır. Boykot. Əməlli başı Zəki bəy. Bəli. İndi yandırma onları qıraqdan, bucaqdan yandırdı tutaq kimsə. Yandırdılar. Yaxşı al. Amma yoxsa Rusiya silkələnməmiş inqilab, ayağa qalxmaq qıraq. Yox, yox, inqilab söhbəti yox. İnqilab yox. Yandırsınlar, amma yox. Yandırmışsınız, lap qəşəng eləmişsiniz, zor eləmişsiniz. Ancaq inqilab söhbəti Rusiya sarsılmayınca mart ayını gözləmək lazımdır. Ən tez mart ayı. Düpbədüz Qabil, düpbədüz. Yəni martın 17 seçimə qədər çox zaman seçimdən sonra olur hərəkətlənmə. Yəni martın ikinci yarısı. Yoxsa əzəm ətərlərim, yandırdı seçimi, hasa məmur harsa götünə bir bıçaq soxdu kimsə. Bunlar başa düşdük. Ancaq xalq olaraq inqilaba qalxsaz, bunu İlham Əliyev tökəcək rusları, hətta Türkiyə ilə də müqabiləsi var. MDB-ni tökəcək, kollektivi tökəcək. Hamsının xalqı, məzlum xalqı qıracaq. Üstəlik içəridə də sukaları çoxdur. Harada bərk edən oğlanlar var. Mənəm deyən oğlanlar var, hamsını qıracaqlar. Ona görə, dostlar, inqilab mənim iki dodağımın arasından inqilab sözü çıxmayınca heç kimə inanmayın. Nə qurbana, nə sevincə, nə bilim, lap belə mənim qardaşım olsa da
Tural Sadıqlıya, heç kimə. Mənim iki dodağımın arasından inqilab çıxacaqsa, bilin ki, Amerika düyməni bastı. Bu birinci və sonuncu inqilabımız olacaq. Və salam. Qutardı getdi. O da ola bilər mart ayından tez, hələ martın ikinci yarısı gözləyirik biz düymə basılmağını, Rusiyanın sarsılmağını. Yəni indi qalxan kimi nə olacaq? Nə olacaq? Avtomatik tökəcəklər, qıracaqlar, qırdıracaqlar. İlham Əliyev ölmür. Gəncəni sındırdı Gəncə hadisələrinə. Bakı kətlərinə, Nərdaran hadisələrinə sındırdı. Şimalda Ağsu hadisələrindən sındırdı. Ağsu Xocayədən rayonuydu. Hə, bir dənə sınmamış qalıb Talış bölgəsi. Çoxdanlandı Lənkəranda terror təxribat eləmək istəyirlər, ancaq biz qarşısını alırıq. Hər dəfə danışırıq, Lənkəranlar diqqətli olun. Diqqətli olun. Etmək istəyirlər bunu. Və biz açıqlayırıqsa etmək istəyirlər bunu, artıq bu yanlışlarından dönürlər, etmirlər. Ancaq mən burdan həqiqi deyirəm. İlham Əliyevə görürsən mən kişi kimi mübarizə aparıram. İlham Əliyev, DTX, mən kişi kimi mübarizə aparıram. İndi sizdədir hökumət, vlas sizdədir, mən bilirəm, Putin oradadırsa, vlas sizdə olacaq. İndi sabah Putinin evi yıxılacaq, martda mı, martda, mayda mı, apreldə mi, mən bilirəm yıxılacaq. Onda vlas keçəcək bizə. Görürsünüz mü, mən deyirəm ki, vaxtsız ötən xoruzun başını kəsərlər, vaxtsız qalxan xalq, bu çıban kimi şeydir bu inqilab. Vaxtından qabaq onu sıxdınsa ancaq adamın özünə zərər yetirir. Elədir, yəni, elədir. Mən buradan deyirəm İlham Əliyev, mən də istəmirəm ki Putin getməmiş, Putin Rusiya silkələnməmiş bizdə inqilab olsun, vətəndaş müharibəsi olsun. İstəmirəm, bilirəm ki qıracaqsan kasıbları. Ancaq bax burada deyirəm, Astara ən həssas bölgədir. Astaranın polis rəisi o qəhbənin balasını dərhal dəyiş oradan. Astaranın icra başçısını dəyiş oradan. Qoy da o qədər adam var ki də, qoy da orada. O qədər hörmətli adam, ən azından xalqın arasında hörmətli adam var. Qoy, xalqın içinə çıxa bilmirlər icra başçısı Astaranın. Polis rəisi xalqın içinə çıxa bilmir, o qədər su qalıq eləyib, o qədər xalqa pisliyə ediblər ki, içinə çıxa bilmirlər. Düzdür, bütün rayonların icra başçıları, polis rəisləri pisliyə eləyir. Amma bu pisliyin də bir əndazəsi var da. Dərhal Astaranın icra başçısı polis rəisi dəyişdirilməlidir. Dərhal. Dərhal. Yoxsa ora ordum o nəsə tökməkdən alınmayacaq. İlham Əli, bunu bu tərəmi fikirləşsən. Yaxşı, o bir tərəmi fikirləşmə. Sənə götü qulu. Bu tərəmi fikirləşdin, hər şey əla. İlham Əli, polis tökdü, kifayət qədər ordusu polisi var. Eləmi? Ya sən Zəngəzura girəndə, bilirsən də arazı keçmək İranın əlində heç nədir. Sən Zəngəzura girəndə, elə o bölgənin çox böyük bir hissəsi elə İranın kəşfiyyatına işləyir. İranın kəşfiyyatına. Silahlar da nə qədər deysən var. 10 dənə rəisinin götündən güllə dəyəndə, götü dağılanda heç kim orada xalqa silah çəkənməyəcək. Çəkənməyəcək. Yaxşı, İranın da dəstək versə, İran da qol qoysa, nə olacaq İlham Əli? Bu vətən, bu ölkə parçalanmayacaq mı İlham Əli? Ha? Neçə Əli Kiram çıxardacaq? Dədən Əli Kiramı çıxartmışdı. İndi sən neçə Əli Kiram çıxardacaqsan İlham Əli? Və mən sənə xəbərdarlıq eləyirəm. Xəbərdarlıq eləyirəm. O İranın kəşfiyyatına bağlı olan astaralları qoy qırağa, onlar heç bir pox yenməzlər. Ancaq o sadə vətəndaş ki var, ha, yava ilə balta ilə o acından ölən evində, o yava ilə balta ilə çıxacaq, ha, onda heç ləzgini də saxlayamayacaqsınız. Heç ayrımı da saxlayamayacaqsınız. Və nə qədər qırğın olacaqsa, onsuz da sən Putin gedəndə sən də gedəcəksən, qırğın az da olsa, çox da olsa, amma bu tökülən qanın hər bir damcısına cavab verəcəksən, hər bir damlasına cavab verəcəksən. İlham Əli, mən sənə deyirəm, yenə deyirəm, xalq, Astara xalqı çox dəhşətli səviyyədə polis rəisindən və icra başçısından narazıdır. Astara qalxsa, inan Allaha bu manafdan belə, blogerlər, Turaldan belə, Osman qızı da inqilab deyir, hamı inqilab deyəcək, düzdür, qan töküləcək.
Ne daha bilmirəm, Türkiye mi girecek koşunla, İran mı girecek koşunla, alem deyəcək bir-birinə və sənin dedenin sümüklərini belə od qoyacaq bu xalq. Bütün hallarda Amerika qalib gələcək sonunda. Yəni biz qalib gələcəyik. Bunu sən gözəl bilirsən. İstəyirsən sağ qulağını sol əlinlə qaşıcı ilə. Bütün hallarda biz qalib gələcəyik. Ancaq İlham Əliyev tək astara qalxmayacaq qalxanda. Böyrdəki talışlar, astarada hər hansı bir işgəncə etdiyiniz, od qoyduğumuz talış kəndin o bir talışlar səssiz qalmayacaq. Rusiya, dünyaya səpələnmiş talışlar. Hələ bir tərəfi də o tərəfdə İrandadır. Hələ Zəngəzura girmək istəsən, İran dəstəkli qüvvələr İlham Əliyev. Ölkəmizi qarışdırma. Ay sənin ölünə nəhlət, dirinə lənət İlham Əliyev. Səndən nə istəyirik biz? Hələ ki, milləti, o heç, eldən gələn toy bayramdır İlham Əliyev sənin üçün də. Putin gedəcək, sən də gedəcəksən, normal haldır. Qoy biraz da bu Qarabağda biz gələn kimi ruslar da çıxardacaq. Qoy biraz da deyə İlham Əliyev bizim işimizi yüngülləşdirdi. Yəni, ermənini qovaladı, Rusu gətdi. Rus da dağıldı, avtomatik çıxdı, bizə də işimiz rahatlandı. Qoy, ən azından sənə bir, necə deyim, yaxşı xatirələrin yadımızda qalsın. Sənin o sıçdığın, o rusları gətimsən, iti qovub, ayını gətimsən, onu da biz qovmağı bacarırıq. Onu qovmağa sadəcə kişilik lazımdır, göt lazımdır. Sadəcə kəsərli söz lazımdır onu qovmağa. Kifayət qədər qan tökmüsən onsuz da. İlham Əliyev, mən astarallarla, talışlarla çox irtibatdayam. Bu saat heç ləngimədən astaranın icra başçısını, astaranın polis rəisini dəyiş, gedi başqa yerə polis qoy da, zırrama. Bildimək olar, bu olsa pul verirlər ki, ala bu qədər milyon, bu qədər mən polis rəisi olacam. Bu qədər milyon, bu qədər mən icra başçısı olacam. Başa düşdüm. Bu seçim gedişatında başqa ölkələrdə təkirçi ola biləsən, belə dəmir yumruqsa deyirsən, ha, dəmir quyruq, dəmir yumruq. İranı tanıyırsan da İran pusat quyruğu kəsilmiş ilandır. İran quyruğu kəsilmiş ilandır. Tarix boyu. Rus zəifləyəndə bizi İran hücuma keçib üstümüzə, İran zəifləyəndə Rusiya hücuma keçib üstümüzə. İndi Rusun zəifləyən vaxtıdır. İranın da hücuma keçən vaxtıdır. Onsuz da İlham Əliyevdən hayflıdırlar. Bu boyda yağlı tişəni sağ sol qapır İran oradan qalıb. İndi arada bir. Yəni, dərhal İlham Əliyev, dərhal. Ölkəni seçim qabağı ya seçim sonrası qarışdırmaq istəmirsənsə, dərhal və dərhal polis rəisini dəyiş astaranın. Hamı pusat, bütün talışlar astaraya baxır. Astara da ərçivana baxır. Orada inqilab olsa onsuz da xalq bezib, yaşamaqdansa ölmək istəyir İlham Əliyev. Bax deyirəm, polis rəislərinə hər həftə ən azı 10-15 nəfər yaxınlaşır ki, polis idarələrinə. Mən günahım yoxdur, yaxşı olanam. Sadəcə yaşaya bilmirəm, türmədə yaşamaq istəyirəm. Türməyə salın məni. Ancaq bilin ki, mən cinayətkar deyiləm. Sadəcə yaşaya bilmirəm. İlham Əliyev, cəmaat türmədən də qorxmur. İlham Əliyev, cəmaat. Bezib İlham Əliyev. Xalqın üçün neçə milyonu intihar eləmək istəyir. Bilmir, özünü suda boğsun. Bilmir, 50-360 toka soxsun. Bilmir, nə bilim, göydən, körpüdən tullansın. Bilmir, nə tər eləsin. Bilmir, uksus içsin, nə bilim, nə içsin. Sadəcə, mən xəbərdarlığımı eləyirəm. Birinci, Azərbaycan xalqı mənim can talış qardaş bacılarım. Rusiya bu yaxından inqilabların mənbəyi olacaq. Ya da inqilabların mənbəyi olmasa da Kremli alev-alev yanacaq. Rusiya dizini yerə atmayınca heç bir inqilabdan, heç bir ayaqlanmadan söhbət gedə bilməz. Bizi töküb qırdıracaqlar bayavoy güllələrinə. Belarusiyanın yarısı qalxdı, nə oldu? Qazaxıstanın 70% qalxdı, nə oldu? Özbəkistan da hamısı qırdılar. Bizi də qıracaqlar. Onsuz da xalqın qeyrətdə olanların çoxu xaricdədir. Azərbaycandaşların da ayaqları bir-birinə dolaşır. Çox cavanlarımızı aç saxlayıblar. Yenə deyirəm, bir ay dözün də, bir ay, iki ay dözün. İnqilabaz da qalxmayın. Onsuz da hələ
Açdıq ayı may ayı qabaqdadır, aprel may ayı qabaqdadır onsuz da. Yəni dözün, düymə basılmayıb, dözün. İlham Əliyev, sənə də xəbərdarlıq edirəm ki, dərhal Astaranın polis rəisi icra başını dəyiş, hörmətli adam qoy. Ən azından mən də bilirəm, onlar bir pox yeməyəcək. Ancaq heç olmasa o sən öz vaxtı gözləyirsən İlham Əliyev, Putinin osturmağını. Mən də vaxtımı gözləyirəm Putinin osturmağını. İndi bildik də bu sənlik mənlik deyil İlham Əliyev. Ancaq o xalqı aldatmaq lazımdır. Hər zamanki kimi xalqı aldatmaq lazımdır. Tanışları aldatmaq lazımdır. Astaranı aldatmaq lazımdır. Adət üzrə, həmişə elədiyin kimi İlham Əliyev. Onun üçün polis rəisinin icra başını dəyiş, biraz da hörmətli adam qoy. Yəni bir iki üç ay cəmaat 4 ay elə bilsin ki, ayaq yaşayacaqlar. Onlar da kilsin xalqın arasına. Yəni xalqı aldadaq İlham Əliyev. Vaxtından qabaq inqilaba qalxan xalq məcbur olub Rusa qırdıracaqsan. Sən də nəslinlə, kökünlə məsuliyyət altına girəcəksən. Xalq da əziyyət çəkəcək. Ona görə bunu sən də istəmirsən yəqin ki, mən də istəmirəm yəqin ki. Bütün Avropa olsun da Amerika üstünə tökülübdür. Daha şiddətli şəkildə tökülməsin. Ona görə Astaranın polis rəisi dərhal icra başçısı dərhal dəyişdirilməlidir. Dərhal, yenə də bir 3-4 ay aldadaq. 3-4 ay Astaralıları aldadaq İlham Əliyev. Aldadaq. Sənin də vaxtın gəlsin. Sənin gəlmək vaxtın gəlsin. Mənim gəlmək vaxtım gəlsin. Ona görə talışları aldatmaq lazımdır. Mart ayının ikinci yarısına qədər. Birinci həmlə belədir. Birinci həmlə. Dəyərli vətənim, dəyərli soydaşlarım, Qabil, mənim 25 yaşım var, 50 yaşlı xalalar üçün ağzımın suyu tökülür. Sən prezident olanlar... Ay, atonla adam, bu nə danışdı? Bu nə deyə yazıb ha orada? Nümayişi yığışdırım, bəs Əliyev. Hə, demə, dəyərli, biri yazır ki, bunu mənə verərsən, qayıraram babunu. Mənim Azərbaycan. Hə, bunu qayıraram, ebi yox, verərəm. Silikondur, bax, silikon dodaqları. O da yaxşı ağzına vermək olar. Bax, Zəki bəy. Anne Zəki bəy. Yaxşı qışın malıdır. Vay dədən. Zəki bəy. Bunun bu dodaqların arasına itəliyəsən bax bunu. Bunun gəl, nəslində bu, kişi olsa bu çıxmaz ortaya. Deməli, Məlahət Həmzəyevədir. Nədir? Təşkilat üzvümüz. Zəki bəy, gördüyünüz yeni qoşulan izləyicilərə bir daha göstərmək istəyirəm. Astarada seçki məntəqəsini yandırıblar, o birisini də yandırmaq istəyirlər. Başa düşdüm, yandırırsınız, etiraz edirsiniz. Seçkiyə gedənin də, seçkini dəstəkləyənin də, seçki təbliğ aparanın da, anasını, bayışsını sikim, ölüsünün ruhunu sikim. Məcburiyyətdən hə, əsgərdir, düzüblər aparırlar seçkiyə, onu qınamıram. Məcburiyyətdən polis serjantıdır. Məcburi aparırlar seçkiyə, onu qınamıram. Məcburiyyətdən gedən, məcburiyyətdən devlət qulluğunda olan məcbur gedə bilər. Müəllim sən qoy, sən işdən çıxarsınlar. Getmə. Seçkiyə gedən anasını, bayışını qabili tanıyan oğlanlar siksin. Seçkiyə gedən ölüsünün ruhunu, qəbrini qabili tanıyan oğlanlar siksin. Vəssalam. Qaldı ki, dəyərli vətənim, dəyərli soydaşlarım, seçki deyilən bir şey yoxdur. Astarada məntəqələri yandırıblar. Məntəqələri yandırmağa bir söz demirəm. Ancaq inqilab deyib xalqı ayağa qaldırmayın. Xalqı inqilab deyilən deyib ayağa qaldıran yad ellilərin və İlham Əliyevin içərdən qəsdindən süni inqilab yaradıb xalqı kasıb balalarını qırdırmağın bir yoludur bu. Bir oyunudur bu. Çünki ki, Belarus xalqı, Qazaxıstan, Özbəkistan, Tacikistan, Türkmənistan bizdən zəyib xalqlardır. Bizi 50 cürə miniflər. 55 ildir minirlər. Onlar dəyişər də. Belarusiyadan belə, Suriyadan belə. Hamı gözləyir Putini. Hamı gözləyir Rusiyanı. Biz də Rusiyanı gözləməliyik. Yoxsa o Araz çayı kimi qanımızı axıdarlar. Of deməzlər. Baxın. Əzab, qəşən yandırıblar. Qəşən yandırıblar seçki məntəqəsini, seçkini boykot eləyin, nə bilim məntəqəni yandırdınız, yaxşı elədiniz. Amma inqilaba qalxmayın, qardaşlar. Rusiyanı gözləyin. Rusiyanı, Rusiyanı, Rusiyanı. Dalda hassa bir məmur əxlaqsızlıq eləyir, vurdunuz, neynədiniz, onu deyəmərəm. Ancaq Rusiya, gələn ayı gözləyin, mart ayını.
Astara'da artık avtomatlı polisler durur. Bütün devlet obyektlerini, seçki məntəqələrini silahlı koruyurlar artık. Değerli vətənlərim, qətiyyən İran təxribatı ola bilər. Vaxtından qabağı ötən xoruzun başını kəsərlər. Qətiyyən, dönə-dönə dedim bunu. İlham Əliyevin də abrı həyası olsun. Əclaf İlham Əliyevin. Astara'nın polis rəisini. Bax, Astara xalqı qalxsa polis rəisini icra başına görə qalxacaq. Ha? Deputat çıxdı. Gördünüz, deputatla xalq görüşdü. Pis yaxşı qarşıladı, pis yaxşı. Deyirəm, Astara'nın polis rəisinə və icra başçısına görə orada inqilaba qalxacaqlar. Xalqın bəhanəsi bu olacaq. Xalqın bəhanəsini aradan qaldırmaq üçün Astara'nın polis rəisini, Astara'nın icra başçısını dərhal oradan aralamaq lazımdır. Çünki orada qəhbəxana açıblar. Çünki o gözəl dini qeyrət məkanı, qeyrət simvolu olan bir rayonda qəhbəxana açıblar. Nələr oyunlar çıxardıblar. Mən bunu birazdan TikTok kanalında da açıqlayacağım və Zəki bəy istəyirəm geniş danışa. Zəki bəy, bununla da geniş danışdın və Zəki bəy yekunlaşdıraq. Bir dəqiqə Zəki bəy, burada bir şey var, ona baxın bir dəqiqə. Bir dəqiqə. Bəli, bəli. Buyur, deməli, Zəki bəy, bir dən burada bir şey var. Bunu orada danışacağım. Buna da orada qiymət verəcəm. Bildirişlər gəlir, seçimə gəlin. O qalsın o tərəfə. Ukrayna ordusu Rusiya ağır zərbə Kremli raketlərlə vurdu. Rus generalı öldü. Biden əmr verdi. Sepaha qarşı əməliyyatlar başladı. Strateji obyektlər vuruldu. 100 min ordusu, 120 min ordusu olan Hizbullah savaşa hazırlaşır artıq. Gürcüstan Amerika ilə, həmi Gürcüstanda, baxın ha, Gürcüstan Amerika ilə artıq müqavilələr bağladı. Həmi Gürcüstanda, həmi Qıraqda Amerika ilə necə deyərlər, təlimlər edəcək, artıq ordularını birləşdirirlər. Və buradan demək istəyirəm ki, bütün hamı bilir, Gürcü də bilir, erməni də bilir ki, bu Putin qlobal güclərin adamıdır. Putin əslində Amerikanın istədiyini eləyir. Ortada İlham Əli Putinlə yapışa-yapışa bizi ağlar günə qoyacaq bu şərəfsiz. Deməli, buna bax, bit götürüb. Uşağı deyir, niyə belə saçını saratmışsan, deyir, bit götürüb gedir, deyir məktəbə. Bax. Mənə bax bir dəqiqə, o tərəfə bax. Qızım, bu uşaqların saçlarını niyə rəhləmsən? Bak bu kız uşağının neçə yaşı var? Bu kız uşağının neçə yaşı var? Axırda deyir, mənə ağzımı açdırma, de bit götürüb gedir. Sabirabad rayonuna baş həkimi qovmaq istəyirlər. Sabirabad. Mən yenə bu yayılı olsun. Xahiş edirəm. Siz cinayət daşıyırsınız. Təmiz. Siz işdən çıxmalısınız. İşdən çıxmalısınız. Çünki belə getsə bugün işdən çıxmalısınız. Tələb eləyirəm. Ancaq öyrədir. Hər yer öyrədir. Saat 4-də uşaq. Niyə görə? Saatdan sonra deyir. Eşitsən həkim, bir dəqiqə üzr istəyirəm. Niyə görə ki? Saat 4-də uşaq olur. Dəyərli vətənim, həkim tapmaq olmur. Bir ildə 1400 həkim təkcə Almaniyaya gedibsə, valla Azərbaycanı qıracaqlar. Deməli, biznesmen deputat varla, budur, burada da bu oğlan çıxış eləyir, bu oğlan hər kimdir bilmirəm. Hər kimdir bilmirəm. Çıxış eləyir ki, artıq bədəlli əsgərlik çıxardılar, yəni pullu əsgərlik çıxardılar. Zaten varlıları qınıyırdıq, niyə əsgəriyə getmirsən? Varlıları qınıyırdıq, indi artıq qınamayacaq, adam deyəcək pulunu verir, kasıb da danalarını satıb getməyən var, qınamayacaq. Sonra bu Fırkandı, Niyadı, yenə mənim əlimə görüntülər gəldi, bunları yenə TikTok-da minif sürüyəcəm, bu yayından sonra deməli TikTok-a çıxacaq, əlbəttə ki, dəyərlən vətənlərim. Bir də burada axırıncı xəbərimə baxım, dostlar, dəyərlən vətənlərim. İdeya, sosial şəbəkələrdə vətəndaşlara qarşı qeyri-etik hadisələr edən yeni yetimə çox vaxt video anası çəkirmiş. Bax, deməli, o oğlan var, ha, Zəki bəy, hansı ki, cəmaat, deməli, onu göstərir, qocalar zadı qucaqlayır, eləyir o. Ay, sağ ol, ay, sağ ol. Afiyyədin Cəllovun nəvəsi. Deməli, indi xəbər paylaşıblar ki, rəsmi. Deməli, çox vaxtı bu videoların hamısını onun anası çəkirmiş. Anası xəstə zondur da, başdan xərəbdir anası. Ya buna bax. Bu hansı rayonlandı? Desəm bilmirəm, bilmirəm hansı rayonlandı bu. Güləşçidir deməli, güləşçidir, güləşçi. Babu, babu. Babu. Beşqat dünya çempionudur, yoxsa Azərbaycan çempionudur, güləşçidir. Bunun qabili tanıyan oğlanlar beşqat anasının ağzına versin.
Bunu Qabili tanıyan oğlanlar 5 qat arvadın ağzına versin. Qızının ağzına versin. Salamat nəyi varsa. Ağzında dişlərinə baxın. 5 qat çempion ağzına diş saldıra bilmir. Baba diş saldıra bilmir ağzına. 5 qat dünya çempionudur. Ancaq götə girir, cəmaata seçki təbliğat aparır. Baba bunun qızının, arvadının, gəlininin ağzına 5 qat verəsiniz. 5 qat, 5 qat. Ay köpoy olur. Neftən sənə nə verilib indiyənəcən? Bir onu bir adını çək. Torol köpoy olur. Dədəsinin anası ölübsə dədəsinin anasının görünü sikim. Bunun dədəsi anası ölübsə dədəsinin anasının görünü sikim. Bunun ailəsinə soxum. Olmayan namusuna. Nəz gördün mü? 5 qat dünya çempionu 5 qat da ağzına verir. Burada əlimdə çox kadrlar var. Bunu da vermək istəmirəm. Çünki dəyərli vətənlərim, dəyərli soydaşlarım NATO təlimlərindəndir, hansı ki bu Polonya'da zat olan təlimlər. Deməli, dəyərli subi idmançıları tuturlar, həbs edirlər. Burada uşağının yanında idmançını döyübdür. Bunlar barədə sonra danışarıq. Zəki bəy, geniş danışın. Tam şəkildə bütün deməli fikirlərinizi, bütün beyninizdəkini aşılayın. Və sizdən sonra da efiri bitirəcəyəm mən. TikTok'a çıxacağım çünkü elimde yaxşı materiallar var. Oldu. Allah razı olsun. Deməli 7-ci ölkələri hələ ki qərara gəlməyiblər ki, yəni ki Avropada olan ki Rusiyanın pulları var, onları necə şeyləsinlər? Yəni investisiyaları, zatları ki var, onları hamısını şeylər ayırırlar və belə fikirləşirlər ki, müzakirələr yəni göstərir ki, bu pulları hamısını pillə-pillə yönəldəcəklər Ukraynaya. Yəni oradan məsələn hərbi sisteminə, müəyyən hərbi texnologiyaların həyata keçməsində, müəyyən zavodların bərpa olunmasında və hərbiçilərin muzda hərbiçilərin hazırlanmasında belə bir qərara gəlirdi. Bu 7 böyük dünya dövlətləri var ki, onlar həmişə məsələni bir yerdə həll edirlər və onlar belə bir qərara gəlirlər. Bayaqları Qabil qardaşım çox gözəl dedi. Ki, inqilab məsələsindən danışdı. Çox düzgün də yəni nöqtəyə vurdu həqiqətən də. Biz hər dəfə yəni söhbətlər eləyəndə Qabil qardaşıma deyirik ki, inqilab bir dəfə olmalıdır. Bir dəfə, iki dəfə yox, bir dəfə. Sizi inqilaba çoxları çağıracaqdı. Yəni istifadə edirlər də, yəni ki, çıxın, nümayişə çıxın, filan eləyin. Elə insanlara inanmıyor. Biz bir dəfə qalxmalıyıq. Qabil necə bunu təkrar elədirsə, mən də bunu yəni ki tam düsturluğu ilə demək istəyirəm. Nəyə görə ki? Çünki həqiqətən də Rusiyada gözlənilir, böyük bir oyunlar gözlənilir. Yəni oyunları aparırlar artıq ki, orada da insanlar qalxsınlar ayağa. Bu məsələ var mart ayından ortalarına və mart ayından sonraya. Yəni bu məsələ gedir. Ona görə də biz də hazır olmalıyıq. Hə, bütün verilişlərimizə deyirik ki, baltadır, yabadır, lomdır, nə əl üzün altında var ki, onu saxlayır. Saydaşlarına cana, rəqatqoz var, rəqatqa düzəldin, ox var, ox düzəldin, ruhdan düşməyin yani ki. Amma bir dəfə qalxmalıyıq, onu da elə qalxmalıyıq ki, bütün bu rejimi həbs eləməliyik. Həqiqətən. Hətta dönə-dönə də bu barədə mən söhbətdim ki, birinci ardan başlamalısın, üç istiqamətdə biz inqilaba hazır olmalıq, üç istiqamətdə, Gəncə, Sumqayıt, Bakı. Yani ki, əsas məsələlər, yani Zəki bəy, çox özür istəyirəm. Bəli. Bax, dollardan danışdı, xalq pulunu dollara çevirsin, dollar oyun oynayırlar, 1 dollar 3 manat olacaq. Artıq dollara tələbat artdı, buna baxın. Baku TV hökumət kanalları artıq dollardan danışır, baxın. Azərbaycanda xarici valyutaya tələbatın kəskin artması adətən ilin sonlarında müşahidə edilir. Lakin Mərkəzi Bankda keçirilmiş valyuta hərraclarının nəticəsi onu göstərir ki, 2024-cü ilin yanvar və fevral aylarında da xarici valyutaya tələbatın yüksəlməsi davam edir. Bəs xarici pul vahidlərinə kütləvi ehtiyacın yaranması nə ilə bağlıdır? Milli valyutanın Amerika bir... Fikir verin ha! Fikir verin. Birleşmiş Ştatları dollarına qarşı məzənnəsində dəyişiklik ola bilərmi? Xarici valyuta və əsasən də dollara tələbatın artması düşünürəm ki, bu ilin əvvəlində ölkəyə idxal olunan məhsulların artması ilə və idxalın artması ilə daha çox əlaqəlidir. Dollara tələbatı artırır, əlbəttə. Digər tərəfdən sözsüz ki, bu dollar tələbatın artması
müəyyən təzyiqlər yarada bilər manatın məzənnəsinə. Lakin onda vurğulanmaq istəyirəm ki, məlum olduğu kimi bizim ölkədə manatın məzənnəsi Mərkəzi Bankın bilavasıdır. Dəyənəmədən Mərkəzi Bankın deməli şeydir, deməli Eyyub Kərimlidir, iqtisasçı, hökumətin tulası, pox yiyib. Bunun dollara ehtiyacının olması Avropa qələmini qırdı, it kimi qovdu. İndi seçkidən sonra qaza və neftə sanksiya gələcək. O demək ölkəyə dollar gəlməyəcək və dollara böyük tələbat yaranacaq və dollar manat devalvasiya uğrayacaq. Uğrayacaq manat devalvasiya olacaq. Elədir. Deməli manat 3 dəfə dombalaq aşacaq və 1 dollar 3 manat olacaq. Və biləsiniz ki, bütün kasıbda pul mu var? Mənim kəndimi işələsən Zəki bəy, heç kənddə 1000 dollar çıxmaz. Dollar tutsa kimdədir? Hamısı varlılarda, hamısı məmurlarda. Məmurlar da hamısı hökumətin işini nə poxa girib başları onu bilir və onların beyni işləyir. Ona görə pullarının hamısını dollara çevirirlər. Vəssalam, dollara çevirir, bilirlər. Ona görə dəyərli vətənlər, dəyərli soydaşlar. Bax bizi də izləyən bu saat 2000-dən çox adam izləyir, 2094 nəfər, onun 2000-i varlıdır, məmurdur, 2000-i məmurdur. Nə isə sərmayəsi var, evimi, evimi alacaq, evimi satacaq, məmurdumu, hamısı gələcəyini bilmək üçün, həyatda qalmaq üçün burada informasiya toplayırlar. Bilirlər ki, anında qabilə gələcək informasiya. Zəki bəy, buyurun Zəki bəy. Bəli, yəni dediyim kimi, yəni, üç istiqamətdə necə ki, hazırlaşmaq lazımdır. Ondan əlavə, bunların Azərbaycandan çıxmağının qarşısını almaq üçün birinci növbədə bütün aerodromların dispetçirləri, həm hərbi, həm necə deyərlər, dispetçirləri hamısı həbs olunmalıdır. Bu bir. Ondan əlavə, sərhəd zonalarda hamısının bütün şeyləri dəyişilməlidir. Yəni ki, mücadilə aparanlar bilməlidir ki, sərhəd zonalardan hər şey bağlanmalıdır ki, içəri heç bir Rusiyanın və İran ordusu girə bilməsin. Yəni, mümkün olmasın. Ondan əlavə, Bakı şəhərində bütün polis bölmələrinin rəisləri, mavinləri və onların ətrafında olanlar ki, hansılar ki, onların bir sözünü iki eləmir, onlar hamısı tutulmalıdır. Yəni, inqilabı aparmaq üçün bir çox şeylərə nəzər salmalısınız ki, inqilab edəndə hardan başlamaq lazımdır, necə etmək lazımdır. Ondan əlavə, bütün üç istiqamətdə gedəndə əsas mərkəzi yollarda polis bölmələrinin ağır zirehli maşınlarla gəlməsinin qabağını almaq üçün yaxşıca, yəni ki, o 150-lik mıxlardan şeylər düzəltmək lazımdır ki, onları atas ki, maşınların təkərləri boşalsın, ki, da artıq gedə bilməsin. Yəni ki, ətraflı bunu fikirləşmək lazımdır. Və bütün dövlət aparatının yəni ki, güc qüvvələrini, burada kimləri həbs eləməyir? Burada lazımdır Nəcməddin Sadıqov o dəqiqə həbs eləmək lazım. Bəylər Əyyubovu, yəni ki, onun ətrafında olan bütün hara işə kimləri düzəldibsə, onlar hamısı həbs olur. Bax, bunları nəzarəti üzə götürün. Başa düşür ki, inqilab deyəndə nədən başlamaq lazımdır, necə başlamaq lazımdır. Mən sizə belə, yəni ki, deyirəm ki, biləsiniz ki, yəni ki, bölünəndə, məsələn üçün 50-50 bölünün, 25-25 bölünün dəstə şəklində olun ki, kim haranı həbs edib götürməlidir, necə götürməlidir, onu planlaşdırıb işləməyini lazımdır bilmək. Çünki hərbidə olanlar var, hansılar ki, birinci Qarabağ döyüşündə döyüşüblər, bilirlər ki, yəni ki, taktiki döyüşü necə apararlar, yəni ki, biz çünki özümüzdə kəşfiyyatda olanlar var ki, hansılar ki, bilirlər ki, necə bunu etmək lazımdır, hansı formada, necə formada eləmək lazımdır. Yəni ki, bax, belə işlərə hazırlıq görün ki, biləsiniz ki, inqilab edəndə daha hay-huy küşüb çöllərə, küşkür həşirlə gedə-gedə qabağızı da çıxıb güllə almayasınız. Yəni ki, çünki bu rejimlə hər şey gözləmək olar. Onunla əlavə, şəhərdə ən hündür binaların hər tərəfində, yəni ki, insanlar qoymaq lazımdır inqilaba hazırlaşanda. Nəyə görə? Çünki ora snayperləri 30-duracaqlar ki, güllə vursunlar, başçıları kim ki, nümayişi aparacaq, onları vurmaq üçün. Bax, bunun üçün də hazırlıq görmək lazımdır. İnqilab deyəndə hər tərəfli müzakirə olunmalıdır bu məsələ. Hər beşliyin, hər onluğun, hər 20-liyin, 50 nəfərin içərisində. Özü tabiçilik, kim başçı seçmişsə ona 100% tabi olmaq məsələsi olmalıdır burada. Başa düşün, niyə? Çünki bu rejimi yıxmaq üçün hamı ağa, bu inəkləri kimsə ağa məsələsi olmasın. Yəni mən
ağlım belə işləyir, belə eləməliyəm. Xeyr, eləncir olmamalıdır. Yəni, dərindən fikirləşin ki, həqiqətən də inqilab deyəndə nəyi deyirsiniz? Nəyi nəzərdə tutursunuz? Necə onu başa düşmək lazımdır? Necə yürüyüşü hazırlamaq lazımdır? Necə nəzarət eləmək lazımdır? Hansı formada kimlər kimə tabidir? Kimlər işi necə görməlidir? Yəni, polis bölməsi götürüldüsə onun silah yeri var. O silahların götürülüb qeydiyyata alınıb və kimlərə paylarsa adı hamısı yazılmalıdır. Yəni ki, hər tərəfli iş görülməlidir ki, bu rejimi təmiz həbs edə bilək. Başa düşün, düzgün deyirəm mən sizə bunu. Yəni, dərindən fikirləşin. Çünki biz Bakıya gələndə biz arxain olmalıdır ki, aeroportda bizi heç olmasa bir 100 min nəfər bizi qarşılayacaq və bu rejimi biz yıxa-yıxa gedəcəyik. Yəni ki, biz özümüz bunu idarə eləmək istəyirik. Əgər bizlə əlaqə saxlamaq lazımdır hər tərəfli ki, necə bunu biz həyata keçirdəcəyik. Mən hələ üzdə olan şeyləri sizə deyirəm. Amma dərinliyi də var bunun ki, nələri necə eləmək lazımdır. Haralar tutulmalıdır, hansı obyektlər ələ götürülməlidir ki, bunların bütün şeylərinin qabağını biz ala bilək. Onun üçün möhtəşəm bu işə hazırlıq görün ki, əsl inqilaba biz hazır olaq ki və onu hansı səmtə apara bilək ki, 100% bu rejim həbs eləyib Azərbaycan xalqımızı, vətənimizi, torpağımızı hər şeydən qutara bilər. Nəyə görə? Çünki artıq Ermənistanın naziri, yəni Paşinyan artıq konstitusiya məsələsini qoyub ki, konstitusiyadan Qarabağ məsələsi çıxmalıdır və Azərbaycanla bir sülh müqaviləsi bağlamalıyıq. Amma ilham gedmir buna. İlham gedməməklə Avropanın da böyük bir zərbəsi gələcək ona. Çünki biz başqa şeylər itirə bilərik burada, əgər bu buna gedmirsə. Ona görə də biz bunun hamısını həyata keçirtmək üçün bu rejimi yıxmalıyıq ki, hər şey həyata keçsin. Hər şey rahat yaşaya bilək. Həqiqətən də böyük zavodlarımız, fabriklərimiz olsun, yüngül və ağır sənayemiz olsun, sərbəst biznes olsun, uşaq pulu hamısı bərpa olunsun, sığorta bərpa olunsun, hər bir şeydə, yəni ki, rahat Avropaya gedib gələ biləsiniz. Rahat ticarətlə məşğul olursunuz, rahat maşın ala bilərsiniz. Hər şey olsun da həkimlərimizi qaytaraq, alimlərimizi qaytaraq, yeni-yeni işlərimizi görə bilək həyatda. Yəni bunu 100% anlayın və başa düşün. Qabil, sən Allah, məni üzrlə hesab elə. Mən çıxım, sən də sözünü sonunu deyib. Sarasan olsun. Allah amanət, Allah amanət. Mən deyiləmədəm, yəni dünya həmən dünya deyil, dostlar. Dünya həmən dünya deyil artıq. O, bəzilər düşünür, İmam Hüseyin belə mübarizə apardı, nə bilim, din belə, imam belə. Yo, dünya həmən dünya deyil. Bana deyiləmədəm, Kandil dağları, Mandil dağları 30-35 il idi Türkiyə mücadilə aparırdı. Hər yerdə hücumlar zad olurdu, partlayış. Gördün mü, texnologiya çıxandan sonra üz tarama, barmaq bastı, nəmə o, üz tarama sistemləri, müasir texnologiyalar çıxandan sonra səs izləmə, izləmə, nəm kosmosdan artıq yerdə qəzet oxuyurlar. Daha insanlar elə bir müasir zamanadır ki, hər yer kamera. İnsanlar da necə deyərlər o, qaçaq kərəm kimi, qaçaq nəbi kimi belə qaçaqlıq eləyəcək, orada karvan basacaq, burada kimi basacaq, belə şeylər də mümkün deyil. Ay, nə bilim, Husilər, Həmas, Tizbullah, nə bullah, nə iş, belə şeylər də mümkün deyil. Osturdu belə şeylər. İran lazım idi Amerikaya. Nəyə görə? Ərəb ölkələrini, sünilərdən ibarət ərəb ölkələrini, təriqəti süni olan ərəb ölkələrini qorxudaraq nefti qazı sömürmək üçün lazım idi qərbə. İndi isə o ərəb ölkələrin hamısında Amerikan bazalar var. O ərəb ölkələrin hamısının prezidentlərini Amerika təyin edir. O ərəb ölkələrdir ki, onlar hamısı İsrail yahudiləri dəstəkləyir. Artıq İrana ehtiyac var mı? Baxın, kim İrana bu qədər qol qələt vermişlər? Götü yoluq, başında duran göt verən mollalardan ibarət olan bir ölkə. Bir ölkə, baxın, hansı ki, əhalinin 40% Azərbaycan türküdür. Bir balaca hissəsi erməni olsa da qalan kürdlərdir və başqa ərəblərdir. Və başqa millətlər var orada. Baxın, dünyanın harasına baxırsan, terror təşkilatları İrana bağlıdır. İrana kim bu qədər dəstək verir?
Amerika istəsəydi, İran 24 saatda yerinə yetsən olardı. Bu rejim qalmazdı. Amerikaya lazım idi. İndi isə lazım deyil. İndi isə lazım deyil. Amerika deyir, mən qudurtdum, sənim, sənim mən yarattım. Mən getdim sən ora. İndi nədir sən Rusa birləşirsən, mənə qarşı çıxırsan, Rusa silah verirsən. Ha? Değerli vətənim, keçək, 15 dəqiqədən sonra yayımız başlayır TikTok'da. TikTok'da maraqlı efirimiz var. O, Fırkan nə danışdı? Fırkan barışdı. İndi mən gör nə tərif, Fırkan. Fırkanın o çoban, o tühü qaşlarının arasına tökəcəm. Fırkanın. O niyə var? Elə bil hər dəfə içinə mıx girifdi. O qıdılayan bığlı qandonla içinə mıx girifdi. Elə danışırım. Nədir o robot elə durbadır. Mən bugün onların götünü dağıtacağım. Bugün onların götünü dağıtacağım. O səs veribdir. Deməli, mənim xalqımın başını oyun açılmışlar. Deməli, mən xalq da deyirəm. Fırkan Kürt də, aşirət Kürt, bundan. Gördünüz nədir? Dedi, Niyanın dedi, dındığını da yalamağa hazırdı. Fırkan dedi, ha. İndi mən bundan danışacağım. Onların götünü dağıtacağım. Ay gerizakalı, qoyunla da necə deyim, zəkası zəyib olan toplum hansıları izləyənlər. İndi gördünüz mü, hamısı peysər yığılıb. Gördünüz mü, Qabil deyir, hamısı nəsini sikmək lazımdır olan. Qabil düz deyilmiş. İndi gəlin sizə, niyadır, nədir o qəhbənin də səsini qoyacaqam. Cırığın ağzını alanın. Fırkanın da səsini qoyacaqam. Baxın, dəyərli dostlar. Deməli, bunların mahiyyəti nədir? İçini açacağım, tökəcəyim. Gəlin. Və orada ən əsas Şeyxülislam Hacı Allah Şükürün bazdığından danışacağım. Şeyxülislam yaman bazdıq eləyibdir. Şeyxin qızlarından danışacağım. Şeyxin oğlundan danışacağım. Şeyxin mabini var, ha, mabini. Oy, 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 oy. Mabininin nəslini buradaykən sikim. Birdən o tərəfə gələndə söhüş sürənmərəm. Şeyxin qızları yaxşı sikiləsidir, biləsiniz. Oğlu da sikiləsidir şeyxin, biləsiniz. Petux şeydir. Şəkilini də göstərim burada sizə. O tədə söyəmirəm. Arzularına, ürəyimi burada boşaldım. Boşaldım. Bak, bu şeyxin oğludur. İndi birazdan bu götünü sikəcəm. Bak, şeyxin oğlunun birdən, oğlunun arvadını sikəcəm şeyxin. Bak, şeyxin oğludur ha bu. Şeyxin oğlunun arvadını sikəcəm. Ay, Allah, Allah, Allah. Bircə dənə məmur varmı oğlu Azərbaycanda olsun? Qız Azərbaycanda olsun. Ay, vallah tapamıram mən. Buna baba, şeyhin sonra bir mavini de var ha. Ay, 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 ay. Bunu var yoxu sikəcəm. Baba, bunun 16 yaşında qızı məsciddə sikir. Məsciddə qız sikir ha baba. Bu qız sikir. Şeyhə qız daşır ha. Bunun nəslini sikir mən. Bunun çıxışını izləyə-izləyə hamı bunu söysün. Hamı söysün. Söyə bilən söysün hamı bunu. Sosial şəbəkələrdə də ən çox söz deyə bilməyən insanlar söyüş qoyurlar. Söyüş aciz insanların heç nədə Qabil söhüş qoyub seçkiyə gedənin. İndi gör nə deyir. Qabil seçkiyə gedən söhüş qoyub axı. Ona görə mənə cavab verir. Söhüş mənasız şeymiş də. Gələcəkdə öz qabağına çıxırmış da. Ən ətərsən məhkidə 16 yaşda qızın pakelini pozub qayranda o günah qabağına çıxmır. Mən bu saxta seçimə gedib bu erməni, bu qan içən rejimi dəstəkləyənlərə söyəndə mənim qarşıma çıxır. Ha o? Ağa İlham Əliyev seçilsə Zəngəzur savaşı başlayacaq. Ağa İlham Əliyev seçilsə kasıbları yenə qıracaq. Ağa İlham Əliyev seçilsə çox şey dəhşət dərəcəsində bağlaşacaq. Aləm deyəcək bir pok qarşılayacaq boğa. Buna bax. Mən demişəm axı seçimə gedən anasını bağışlasın sikim. Mən demişəm axı seçimi dəstəkləyən anasını bağışlasın sikim. Ölüsünün ruhunu qəbrini sikim. Demişəm axı. Bir gün soruşdular ki, Yəbnə Rəsulillah, belə bir insan var məhəllədə, bunun ağzı söyüşlüdür. Deyir ki, onun ağzından çıxan söyüş. Yalan deyir, pox yer başını daşa döyür. Məhəmməd Peyğəmbərdən də çox söyüş söyən olmayıb. Məhəmməd Peyğəmbərdən də çox söyüş söyən olmayıb. Onun valideynləri üçün gedər. Cümə gecəsi həmən o söyüşü bir micməyə qoyarlar, özünlə işləyir. Nicmey özü çok güzeldi, üstüne bir güzel bir perde örterler. Getirirler, təqdim ediyorlar valideynlerine, əzizlerine. Diyorlar ki, övladın senin için geldi. Açıp görürler, neşti. Hemen şəxs orada ellerini kaldırar, övladı hakkında dua etmez. Kardeşi, diğer oğul ya kız, sen beni dostlarımın yanında təcil etdiyin kimi, sen de... Yalnızca sen var yoxuz ki. Yalnızca sen arvadı, nesli ki. Ona göre söhüşten dilimizi korumalı.
Yalnızca sən nəsliyi sikim. Birinci, Məhəmməd Peyğəmbərdən çox söyüşdüyən adam olmayıb. Birincisi. İkincisi, keçdəllər. Nədir, mən bu xalqın balalarını qırdıran, Amerikanın, dünyanın terrorist rejim kimi tanıdığı Rusiyanı, Sülməramlı kimi Qarabağa 100 il sonra soxan, sərhədləri bağlayıb bu yararsız dərmanları qonşu ölkələrdən 5-10 dəfə artıq satan, xalqa hər addımda hər yerə soyqırım eləyən İlham Əliyevi söyəndə o söyüşüm cümə günü gəlib boşqafda leş kimi qabağıma çıxacaq sənin deməyinlə. Ancaq sən 16 yaşında qızları məsciddə qayranda, şeyxə qız daşıyanda onların amcığı sən qabağa çıxmır. O pablusda, o məcməyədə olan amcığı sən qabağa çıxmır. Ha, mənim söyüşüm mənim leş olub qabağıma çıxır. Ha? Cicdə olaq İlham Əliyevin söyüdüyünü görmüşsən. Mehriban Əliyeva əməli sikim soxumla Mehriban Əliyeva söyüş söyür. Görmürsən ə cicdə olaq. Qəhibə. İndi TikTokda bunlardan danışacağım. Bunun qız daşımağından, bunun bu var yoxu sikdiyimdən danışacağım indi. Şeyxdən danışacağım. Şeyxin mavini də ondan danışacağım. Şeyxi bazdığa aparıb Telman İsmailov ondan danışacağım. Narahat olmuyor. Narahat olmuyor. Onu götürün qaydaşıya. Neyse. TikTok'da yayımız 10-15 dakikaya başlayır. Gəlin. Harada olacak? Balaca kanalda. Balaca kanalda. Balaca kanalımızın adı nedir? Qabil Türkoğlu 12. 12. Gəlin. Sağ olun. Qabildən düzünə. Seçkini də boykot edirik. Seçkini boykot edirik. Vəssalam. Sağ ol. Seçkiyə gedənin, seçkini təbliğ edən anasını sikim.